Uca boylu oğlan öz düşməni olan meyxanaçının getdiyini görməmişdi. O, çırmanmış qolunu yerliyə-yerliyə dayanmadan danışır, bununla da hamının diqqətini özünə cəlb eləyirdi. Cəmaat əsasən onun başına yığışmışdı. Hamı da elə zənn eləyirdi ki, bütün onları maraqlandıran məsələni bu adam həll eləyəcəkdir. Uca boylu oğlan azca gülümsəyərək deyirdi, adamı öz bildiyini eləməyə qoymazlar ki, qayda qanun var. Bəs böyük niyə qoyulub? Pravoslavlar düz demirəm, hə? O elə güman eləyirdi ki, böyük yoxdur, böyüksüz olar, yoxsa quldur əlindən tərpənmək olmaz. Cəmaat içindən səslənərək deyirdilər, boş-boş niyə danışırsınız? Moskvanı elə belə başlı başına atıb getməyəcəklər ki, sənə zarafat üçün dedilər, sən də inandın. Bizim qoşunumuz az gəlmir ki, onları buraxmazlar. Bunun üçün böyük var. Sonra uca boylu oğlanı göstərib dedilər, qulaq as gör cəmaat nə deyir. Qala divarı tərəfdə bir dəstə adam əlində kağız tutan friz şinelli başqa bir adamın başına yığışırdı. Cəmaat içindən fərman, fərman oxuyurlar, fərman oxuyurlar deyə səsləndilər. Hamı əlində kağız tutan adama sarı yürürdü. Friz şinelli adam 11 avqust tarixli balaca bir afiş oxuyurdu. Cəmaat onun ətrafına toplaşanda o qarıxan kimi, karıxan kimi oldu, lakin adamları itəliyə-itəliyə özünü qabağa verən uca boylu oğlanın tələbi ilə o yenə də səsi azca titriyə-titriyə afişanı oxumağa başladı. Mən sabah tezdən Əlahəzrət Knyazın yanına gedirəm. Uca boylu oğlan gülümsəyə-gülümsəyə, qaşlarını endirə-endirə Əlahəzrət sözünü təntənəli bir ifadə ilə təkrar elədi. Gedirəm ki, onunla danışam, iş görəm, düşməni qırmaq üçün qoşuna kömək eləyəm. Biz də onların... Uca boylu adam qalibiyyətlə çığırdı. Gördün, o sənə bütün distansiyaları göstərəcək. Friz şinelli adam yenə də afişanı oxumağa başladı. Bu qonaqların da kökünü kəsib hamısını cəhənnəmə göndərəcəyik. Mən nahara geri qayıdacağam, işə başlarıq. Nə lazımdır eləyərik, işi başa çatdıraraq, o xəbislərlə də haqq hesabı çürüdərik. Friz şinelli adam son sözləri oxuyarkən hamı sustu. Heç kəsdən səs çıxmadı. Uca boylu oğlan başını dərdli-dərdli aşağı saldı. Aydın görünürdü ki, bu son sözləri heç kəs başa düşməyib. Xüsusilə, mən sabah nahar vaxtı gələcəyəm sözü, afişaya qulaq asanları, afişanı oxuyan adamın özünü hətta dilxor eləmişdi. Cəmaat nə isə böyük, əzəmətli bir söz deyiləcəyini gözləyirdi. Bu sözlər səddindən artıq sadə və anlaşılan bir şəkildə idi. Bunu onlardan hər biri deyə bilərdi. Buna görə də yuxarıdan, ali hakimiyyətdən gələn fərman onları təmin eləməmişdi. Hamı qəmli bir halda susub durmuşdu. Uca boylu oğlan dodaqlarını tərpədir və səndəliyirdi. Birdən arxa sıralardan belə səslər eşidildi. Bax, ondan soruşmaq gərək. Bu həmin o özüdür. Necə ki, soruşaq da. Yoxsa belə olmaz ki, o yol göstərər. Hamı iki dragon atlının müşahidi ilə droşkədə meydana girən polis rəisinə baxdı. Polis rəisi bu sabah qrafın əmri ilə çay gəmilərini yandırmağa getmişdi və bu tapşırıqla əlaqədar olaraq çoxlu pul əldə eləmişdi. Pul da bu saat onun cibində idi. O üstünə gələn cəmaatı görüb droşkini saxlatdı. Polis rəisi tək-tək və qorxa-qorxa droşkaya yaxınlaşan adamların üstünə çığırdı. Bu nə cəmaatdır, bu nə cəmaatdır? O öz sualına cavab almadığından bir də təkrar elədi. Sizdən soruşuram, bu nə cəmaatdır? Friz şinelli adam dedi, bunlar zat-ı aliləri, bunlar zat-ı aliləri canlarını qıyıb Əlahəzrət qrafın əmrini yerinə yetirmək, xidmət göstərmək istəyirdilər. Bu ixtişaş zat deyil, necə ki Əlahəzrət qraf tərəfindən buyurulub. Polis rəisi onun sözünü kəsti, qraf getməyib buradadır, sizin barənizdə də bir sərəncam olacaq. Bunu deyib sürücüyə döndü, sür, cəmaat, polis rəisinin sözlərini eşidən adamların başına toplaşaraq yola düşən droşkiyə baxdım. Polis rəisi bu zaman dönüb qorxa-qorxa geriyə baxdı. Sürücüyə nə isə dedi. Sürücü də atları daha sürətlə sürdü. Uca boylu oğlan çığıraraq dedi. Uşaqlar yalandı. Elə bunun özündən soruşmaq lazımdı. Başqaları da uşaqlar qoymayın, qoy bizə haqq hesab versin, tutun deyə bağırışaraq droşkinin ardınca cumdular. İzdiham polis rəisinin dalınca hay-küy sala-sala Lublyankaya tərəf getdi. Adamların içindən tez-tez belə səslər eşidilirdi. Bu necə işdir?
Ağalar və tacirlər, ağalar və tacirlər çıxıb gediblər, amma biz burada qalıb məhv olacağıq. Biz iç zat deyilik ki. Sentyabrın birində axşam qraf Rastopçin Kutuzovla görüşəndən sonra pərt, həm də təhqir olunmuş halda Moskvaya qayıtdı. Qraf Rastopçin ona görə pərt idi və ona görə özünü təhqir olmuş hiss eləyirdi ki, onu hərbi şuraya çağırmamışdılar. Kutuzov da onun paytaxtı qorumaq işində iştirak eləmək istəməsi təklifinə heç də əhəmiyyət verməmişdi. Eyni zamanda düşərgəyə elədiyi düşərgədə eşitdiyi yeni bir fikir onu çox təəccübləndirmişdi. Paytaxtın əminamanlığı və vətənpərvərliyi məsələsi nəinki ikinci dərəcəli, hətta tamamilə lazımsız və mənasız bir şey hesab olunurdu. Qraf axşam yeməyini yiyib, soyunmadan kanapə üstündə uzanıb yatdı. Saat 1-də onu Kutuzovdan məktub gətirən qasid oyatdı. Kutuzov yazırdı ki, qoşun Moskvadan kənara, Rəzan yoluna geri çəkilir. Buna görə də qraf zəhmət çəkib, qoşunların şəhərdən keçirilməsi üçün polis məmurları göndərə bilərmi? Bu xəbər Rastopçin üçün yeni bir şey deyildi. Qraf Rastopçin nəinki dünən Kutuzovla Paklonnaya dağında görüşdüyüdən sonra, hətta ondan qabaq da, yəni Borodino vuruşmasından sonra Moskvaya gələn bütün generallar bir ağızdan düşmənlə bir daha vuruşmaya girişmək olmaz deyəndə də, onun öz icazəsi ilə hər axşam Moskvadan dövlət əmlakı aparıldığıda da, əhalinin yarısı öz başına çıxıb getdiyidə də o Moskvanın tərk ediləcəyini bilirdi. Bundan belə gecə yuxunun ilk çağında Kutuzovdan sadə və kiçik bir məktub şəklində aldığı əmr onu təəccübləndirmiş və acıqlandırmışdı. Sonralar qraf Rastopçin o zamanki fəaliyyətini izah eləyərkən öz qeydlərində bir neçə dəfə yazmışdı ki, mənim o vaxt iki əsas məqsədim vardı. Bunlar da Moskvada əminamanlığı mühafizə eləmək və əhalini oradan yola salmaq idi. Əgər bu iki məqsəd nəzərdə tutulursa, Rastopçinin hər bir hərəkəti tamamilə eyibsiz görünər. Nə üçün müqəddəs şeylər, silah, patron, barıd, taxıl ehtiyatı Moskvadan çıxarılmadı? Nə üçün minlərcə əhali Moskva düşmənə verilməyəcək deyə aldadılmış və var yoxu əlindən çıxmışdı? Ona görə ki, paytaxtda əminamanlığı mühafizə eləmək lazımdır, qraf Rastopçin öz izahatında buna belə cavab verir. Bəs onda nə üçün dəftərxanalardan tay-tay gərəksiz kağızlar, Leppixin şarı və başqa şeylər aparılırdı? Ona görə aparılırdı ki, şəhər boş qalsın. Qraf Rastopçin öz izahatında buna belə cavab verir. Əgər xalqın əminamanlığını bir şey qorxu altına alırdısa, onda Rastopçinin bütün hərəkətlərinə haqq qazandırmaq olar. Bütün terror dəhşətləri ancaq xalqın əminamanlığının qayğısına qalmaqla əsaslandırılırdı. Bəs qraf Rastopçinin Moskvada 1812-ci ildə xalq əminamanlığından nigaran qalması, ixtişaşdan qorxması nə ilə əsaslandırılırdı? Şəhərdə ixtişaşa meyil olduğunu düşünməyə hansı səbəb vardı? Əhali şəhərdən çıxıb gedirdi, qoşun da geri çəkilərək Moskvaya dolmuşdu. Bunun nəticəsində xalq nə üçün qiyam qaldırmalı idi? Yalnız Moskvada deyil, Rusiyanın heç bir yerində düşmən hücum eləyərkən ixtişaşa bənzər bir şey olmamışdı. Sentyabrın 1-də və 2-sində Moskvada 10 mindən artıq adam qalmışdı. Başkomandanın həyətində toplaşan və onun özü cəlb elədiyi cəmaatdan başqa ayrı heç bir şeyə, heç bir yerə izdiham görünmürdü. Borodino vuruşmasından sonra Moskvanın tərk ediləcəyi aydın olmuşdu. Aydın da olmasa hər halda belə ehtimal olunurdu. Əgər bu zaman Rastopçin silah paylamaq və afişa yazmaqla cəmaatı həyəcana gətirmək əvəzinə bütün müqəddəs şeyləri, barıtı, gülləni, pulu şəhərdən çıxarmaq üçün tədbir görsəydi, xalqa şəhərin tərk ediləcəyini doğrudan doğruya elan eləsəydi, aydındır ki, xalq içərisində ixtişaş olacağını daha az güman eləmək olardı. Qraf Rastopçin qızğın, sangvinik bir təbiətli adam idi.
O vətənpərvərlik hissinə malik olsa da həmişə Ali İnzibatçılar Dairəsində durub oturmuşdu. O idarə eləmək istədiyi xalqı qətiyyən tanımırdı. Düşmən Smolensk'ə girən gündən Rostopçin öz təsəvvüründə özü üçün xalq hissinə, yəni Rusiyanın qəlbinə rəhbərlik eləmək rolunu hazırlamışdı. O yalnız Moskva əhalisinin zahiri hərəkətlərinə rəhbərlik elədiyini zənn eləmirdi. Hər bir inzibatçı da belə zənn eləyir, o eyni zamanda öz müraciətnamələri və afişaları vasitəsilə xalqın əhval-ruhiyyəsinə də rəhbərlik elədiyini zənn eləyirdi. Lakin onun müraciətnamələrinin və afişalarının yazıldığı hər cayı dilə xalq öz arasında nifrət eləyirdi. Xalq bu dili yuxarı təbəqələrdən eşidəndə onu heç başa da düşmürdü. Xalq hissinə rəhbərlik eləmək kimi gözəl bir rol Rostopçinin o qədər xoşuna gəlmişdi, buna o qədər alışmışdı ki, bu roldan çıxmaq, qəhrəmancasına bir hərəkət göstərmədən Moskvanı tərk eləmək zərurəti onu birdən-birə yaxaladı. O üzərində dayandığı zəmini birdən-birə itirdi və neyniyəcəyini qətiyyən bilmədi. O Moskvanın tərk ediləcəyini bilsə də son dəqiqəyə qədər bütün qəlbi ilə buna inanmadı və bu barədə heç bir iş görmədi. Moskvanın əhalisi onun razılığı olmadan çıxıb gedirdi. Dəftərxanaları köçürülsə də bu ancaq məmurların tələbi ilə olurdu. Qraf da onlarla könülsüz surətdə razılaşırdı. O özü isə ancaq özü üçün hazırladığı rolla məşğul idi. Rostopçin Moskvanın tərk ediləcəyini çoxdan bilirdi, lakin bunu ancaq öz mühakiməsi ilə bilirdi. Qəlbi ilə buna qətiyyən inanmırdı. Qəlbi ilə inanmaq üçün də o özünü bu yeni vəziyyətdə təsəvvür eləməli idi. Odlu bir təsəvvürə malik olan adamlarda çox vaxt belə bir hal olur. Rostopçinin bütün fəaliyyəti, göstərdiyi səyi və çalışqanlığı, bunun nə dərəcədə xeyirli olması və xalqa necə təsir eləməsi başqa məsələdir, yalnız bir şeyə həsr olunmuşdu. O da xalqda öz-özünə inam, fransızlara qarşı vətənpərvərcəsinə nifrət hissi oyatmaq idi ki, bu his Rostopçinin özündə vardı. Lakin hadisə həqiqi tarixi bir vüsət kəsb elədikdə, fransızlara qarşı nifrəti yalnız sözlə ifadə eləmək kifayət olmadıqda, hətta bu nifrəti vuruşmayla da ifadə eləmək mümkün olmadıqda, ancaq Moskva məsələsində xalqın öz-özünə inamı faydasız bir şeyə çevrildikdə, Moskvanın bütün əhalisi öz əmlakını atıb Moskvadan getməyə başladıqda və bu mənfi hərəkətlə öz xalq hissinin bütün qüvvəsini göstərdikdə, Rostopçinin özü üçün seçdiyi rol birdən-birə öz mənasını itirdi. Rostopçin birdən özünü tək, zəif, gülünc hiss elədi. Ona elə gəldi ki, ayaqlarının altındakı yer də qaçır və o havadan sallanıb qalır. Gecə Rostopçinin yuxudan oyadıb Kutuzovun soyuq və amirana bir ifadə ilə yazılmış kağızını ona verəndə qraf acıqlanmışdı. O özünü nə qədər çox müqəddir hiss eləyirsə, eləyərdisə də acığı da bir o qədər artırdı. Moskvada yalnız ona tapşırılan dövlət əmlakı qalırdı. Bunları Moskvadan məhz o çıxarmalı idi. Lakin indi bunların hamısını çıxarmaq mümkün deyildi. Rostopçin düşünərək öz-özünə deyirdi, kimdir buna müqəssir? Kim işi bu yerə gətirib çıxartdı? Əlbəttə, müqəssir mən deyiləm və işi də bu yerə gətirib çıxaran mən olmadım. Mən hər şeyi hazırlayıb düzəltmişdim. Mən Moskvanı əlimdə bax belə saxlamışdım. Gör, onlar işi nə yerə gətirib çıxartdılar? Alçaqlar, xainlər. Lakin o, bu alçaqların, xainlərin kim olduğunu yaxşı təyin eləyə bilmirdi. Yalnız bunlara nifrət bəsləmək zərurətini hiss eləyirdi. Onun belə güldünc, belə saxta bir vəziyyətə düşməsinə onlar müqəssir idi. Bu gecə qraf Rostopçin Moskvanın hər tərəfindən onun yanına sərəncam almaq üçün gələn adamlara əmir verirdi. Qrafa yaxın olan adamlar onu heç vaxt belə tutqun və acıqlı görməmişdilər. Bütün gecəni ara vermədən gələn adamlar haqqında ona məlumat verərək deyirdilər. Zat aliləri Vatşinə departamentindən gəliblər, direktorun yanından əmir və sərəncam üçün. Konsistoriyadan, senatdan, universitetdən, tərbiyə evindən gəliblər, vikari adam göndərib, soruşur, yanğın komandası haqqında nə əmr eləyirsiz? Dustaxanadan nəzarətçi, dəlixanadan nəzarətçi.
Qraf bu suallara acıqlı-acıqlı, qısa cavablar verirdi. Bu göstərirdi ki, onun əmir və sərəncamları artıq lazım deyil. Bu vaxta qədər onun böyük bir səylə hazırladığı bütün işləri kimsə pozub, baş verəcək hadisənin də bütün məsuliyyəti o adamın üzərinə düşəcək. Vatişinə departamentindən gələn adamın sorğusuna o belə cavab verdi. Sən o axmağa de ki, qalıb öz kağızlarının keşiyini çəksin. Yanğın komandası haqqında sən nə axmaq-axmaq şeylər soruşursan. Atları var, çıxıb getsinlər, Vladimirəm. Fransızlar üçün qoymaq olmaz ki. Zat aliləri dəlxanadan nəzarətçi gəlib, ona nə əmr elədiyiniz deyim. Nə əmr eləyirəm, qoy hamı Moskvadan çıxıb getsin və salam. Dəlilər də buraxsınlar şəhərə. Onsuz da bizdə orduya dəlilər komandanlıq eləyirlər. Onda bu dəlilərə nə var? Qoya salınan ayağı bu xovlu dustaqlar haqqında suala cavab verərək, qraf nəzarətçinin üstünə hiddətlə çığırdı. Yoxsa səni onlara aparmaq üçün iki batalyonda mühafizə dəstəsi verim. Bunlar daha yoxdur. Burax geçsinlər, vəssalam. Zat aliləri, siyasi dustaqlar da var. Meşkov, Vereshagin. Rastopçin çığırdı. Vereshagin, o hələ boğazından asılmayıb. Gətirin bura onu. Səhər saat 9-da qoşun Moskvanın içindən keçib getməyə başladı. Daha heç kəs gəlib qraf Rastopçindən nə kimi buyruq verəcəyini soruşmurdu. Kim gedə bilirdisə öz başına çıxıb gedirdi. Qalan da nə yiyəcəyini öz başına həll eləyirdi. Qraf Sokolnikiyə getmək üçün ekipaj gətirilməsini tələb elədi. O, əlini əlinin üstünə qoyaraq qaşqabaqlı və rəngi saralmış halda dinməz-söyləməz öz kabinetində oturmuşdu. Hər bir inzibatçı sakit bir vaxtda elə zənn eləyir ki, onun idarəsi altında olan əhali ancaq onun səyi nəticəsində hərəkət eləyir və hər bir inzibatçı öz zəhmətinin və səyinin başlıca mükafatını da özünün zəruri olduğunu dərk eləməkdə görür. Əlbəttə, nə qədər ki, tarix dənizi sakitdir, öz köhnə, kiçik qayığını hərəkət eləyən böyük xalq gəmisinə ağac vasitəsilə ilişdirərək, özü də hərəkət eləyən inzibatçı elə zənn eləyirdi ki, arxalandığı gəmi onun gücü ilə hərəkət eləyir. Lakin fırtına coşub dəniz dalğalanmağa, gəmi də qayıqdan ayrılıb öz başına hərəkət eləməyə başlayanda məsələ aydınlaşır. Gəmi sürətlə və heç bir şeydən asılı olmayaraq hərəkət eləyir. Qayıqdan uzanan ağac hərəkət eləyən gəmiyə çatmır. Qayıqçı da özünü hakim və qüvvət mənbəyi zənn elədiyi halda birdən miskin, faydasız, zəif bir adam vəziyyətinə düşür. Rastopçin bunu hiss eləyir və bu onu acıqlandırırdı. Cəmaatın saxladığı polis rəisi və atın hazır olduğunu xəbər verməyə gələn adyudant qrafın kabinetinə girdi. Onların rəngi qaçmışdı. Polis rəisi verilən tapşırığın yerinə yetirildiyini söylədikdən sonra dedi ki, həyətə çoxlu adam yığışıb qrafı görmək istəyir. Rastopçin heç bir söz deməyib yerindən qalxdı. Sürətli addımlarla öz işıqlı, gözəl qonaq otağına getdi. Eyvanın qapısına yaxınlaşıb, qapının dəstəyindən yapışdı. Sonra onu buraxıb pəncərəyə yaxınlaşdı. Bütün cəmaat burdan daha yaxşı görünürdü. Uca boylu bir oğlan qabaq tərəfdə durub əlini yelliyə-yelliyə nə isə deyirdi. Onun üzündə sərt bir ifadə vardı. Üzü qanlı dəmirçi də tutqun bir halda onun yanında durmuşdu. Pəncərə dalından izdihamın uğultusu gəlirdi. Rastopçin pəncərədən qırağa çəkilib soruşdu. Ekipaj hazırdı. Adyudant, zat aliləri hazırdı, deyə cavab verdi. Rastopçin yenə də eyvanın qapısına yaxınlaşıb polis rəisindən soruşdu. Axı, onlar nə istəyirlər? Zat aliləri, onlar deyirlər ki, sizin əmrinizdən fransızların üstünə getməyə yığışmışıq. Sonra xəyanət barəsində də nə isə çığırırdılar. Ancaq zat aliləri çox savaşqan cəmaatdır. Mən güclə yaxamı qutarıb gəldim. Zat aliləri cəsarət eləyib, təklif. Rastopçin hiddətlə çığırdı. Gədə bilərsiz, sizsiz də mən bilirəm nə inəmək lazımdır. Rastopçin eyvanın qapısı dalında durub həyətə yığışan cəmaata baxırdı. O, baş verən bütün bu hadisələrə kiminsə bais olduğunu təsəvvür eləyərək, bu müqəssirə qarşı son dərəcə hiddətləndiyini hiss eləyir və düşünərək öz-özünə deyirdi. Gör, onlar Rusiyanın başına nə gətirdilər? Gör, onlar mənim başıma nə gətirdilər? Hiddət onu bürünmüşdü, lakin Rastopçin buna yenə də bir səbəb axtarırdı. Qızğın adamlarda belə hal tez-tez olur. O, həyətdəki cəmaata baxaraq düşünürdü. Budur, onların öz axmaqları ilə ayağa qaldırdıqları qara cəmaat, cəmiyyətin tör töküntüsü, plebeylər.
Əlini yelləyən uca boylu oğlanı gözdən keçirərkən birdən onun ağlına belə bir şey gəldi. Bunlara qurban lazımdı. Bu fikir Rastopçinin başına bir də ona görə gəlmişdi ki, belə bir qurban onun özünə lazımdı. Bunu onun qəzəbi tələb eləyirdi. Rastopçin adyudantından bir də soruşdu. Ekipaj hazırdı. Adyudant hazırdı, zat aliləri, deyə cavab verdi. Verəşagin haqqında nə buyurursunuz? O eyvanın qabağında gözləyir. Rastopçin gözlənilməz bir xatirədən sarsılmış kimi çığırdı. Aha! O cəld qapını açıb qəti addımlarla eyvana çıxdı. Danışıq səsləri birdən kəsildi. Şapqalar və kartuzlar çıxarıldı. Bütün gözlər qrafa sarı dikildi. Qraf tez-tez bərkdən dedi, xoş gördük uşaqlar, sağ olun ki gəlmisiniz, mən bu saat sizin yanınıza gələcəyəm. Biz əvvəlcə gərək xəbisin işini qutaraq, biz gərək o xəbisi cəzalandıraq. Moskva onun üzündən məhv olub, dayanın, mən bu saat gəlirəm. Qraf yenə cəld içəri girib qapını bərk örtdü. Cəmaat içərisinə səs-küy yayıldı, qrafın sözü onların xoşuna gəlmişdi. Onlar sanki həm İtiqadlıq üstündə bir-birini məzəmmət eləyərək deyirdilər. Demək, o bütün xəbislərin işini bitirəcək. Amma sən deyirsən ki, fransızdır. O bütün distansiyaları sənə göstərər. Bir neçə dəqiqədən sonra bayır qapıdan bir zabit çıxıb nə isə əmr elədi. Bütün dragunlar dirk dayandılar. Cəmaat özünü eyvanın qabağından eyvana sarı verdi. Rastopçin iti sürətli addımlarla acıqlı-acıqlı eyvana çıxıb tez ətrafına baxdı. Sanki o kimisə axtarırdı. O hanı, deyə qraf soruşdu və elə o saatda iki dragun arasında evin tinindən çıxan uzun, nazik boyunlu cavan bir oğlan gördü. Onun başı yarıya kimi qırxılmışdı, qırxılan yerə də təzə tük çıxmışdı. Bu cavan oğlanın əynində tülkü dərisindən tikilmiş, göy mahuddan üz çəkilmiş, görünür vaxtilə qəşəng olan, indi isə sürtülüb xarab olmuş bir kürk vardı. Kəndir parçadan tikilmiş çirkli dusta şalvarının balağı köhnə, zərif uzun qunt çəkməsinin içinə salınmışdı. Onun nazik, zərif qışlarından ağır buxov zənciri sallanmışdı. Bu, onun cəsarətsiz yerişini daha da çətinləşdirirdi. Rastopçin, hə, deyərək gözlərini tülkü dərisindən kürk geymiş cavan oğlandan ayırıb, eyvanın aşağı pilləsini göstərdi. Onu bura qoyun. Cavan oğlan ayağındakı buxov zəncirləri səslənə-səslənə, ağır-ağır göstərilən piləyə qalxdı. Boynunu sıxan kürkünün yaxasından tutub uzun boynunu iki dəfə çevirdi və ah çəkərək mütü bir halda zərif əllərini qarnının üstünə qoydu. Cavan oğlan pillənin üstünə qalxana və özünü düzəldənə qədər hamı sustu. Yalnız dal tərəflərdən bir-birini basan adamların hıqqıltısı, iniltisi, bir-birini itələnməsi və qaldırılıb qoyulan ayaq səsləri eşidilirdi. Rastopçin də cavan oğlanın göstərilən yerə qalxmasını gözləyir, qaşqabağını tökərək əli ilə üzünü sürtürdü. Sonra o, metal səsi verən cingiltili bir səslə dedi, uşaqlar, bu adam Veriş Şagindir, bu həmin alçaq adamdır ki, Moskva bunun üzündən məhv olub. Tülkü dərisindən kürk geymiş cavan oğlan əllərini qarnının üstünə qoyaraq və azca əyilərək itaətlə dayanmışdı. Yarıya qədər qırxılmış və eybəcər bir hala salınmış başını aşağı əymişdi. Onun arıq, cavan üzündə ümitsiz bir ifadə vardı. Qraf ilk sözlərini deyərkən o yavaş-yavaş başını qaldırıb altdan yuxarı qrafa baxdı. Sanki ona nə isə demək, ya da heç olmasa onunla göz-gözə gəlmək istəyirdi. Lakin Rastopçin ona baxmadı. Cavan oğlanın nazik boynunda, qulağının dal tərəfində bir damar kəndir kimi yoğunlanıb, göyərdi və birdən onun üzü qızardı. Bütün gözlər ona dikilmişdi. Cavan oğlan ora yığışan adamlara baxdı və sanki onların üzündə oxuduğu ifadədən ürəklənərək, dərddi-dərddi, həm də qorxa-qorxa gülümsədi. Sonra yenə başını aşağı salıb, ayaqlarını pillənin üstündə düzəltdi. Rastopçin sərt bir səslə deyirdi, bu, öz padişahına və vətəninə xəyanət eləyib, bu, Bonaparta satılıb, bütün ruslar içində yalnız bu, rus adını ləkələyib.
Moskva da bunun üzündən məhv olub. Birdən Rostopçin bayaqki kimi müti bir halda duran Verşagin'e baxdım. Bu baxış sanki onu partlatdı, o əlini yuxarı qaldıraraq cəmaata sarı dönüb çığırdı. Buna nə cür cəza verirsiniz, verin, verirəm onu sizin ixtiyarınıza. Cəmaat susurdu, ancaq bir-birini basaraq daha artıq sıxlaşırdı. Bir-birinin ağırlığını saxlamaq, bir-birinin ağzından çıxan ağır hava ilə tənəffüs eləmək, durduqları yerdən tərpənə bilməmək, məçhul, anlaşılmaz və qorxunc bir şey olacağını gözləmək onları təngə gətirmişdi. Qabağda duranlar nələr olduğunu öz gözləri ilə görür və deyilənləri də eşidirdilər. Lakin onlar ağızlarını və gözlərini geniş açaraq bütün güclərini toplayıb, dal tərəfdən itəliyən adamların ağırlığını öz kürəkləri ilə saxlamalı olurdular. Rostopçin çığıraraq dedi, "Vurun onu, qoy xain məhv olsun, qoy bir də o rus adını ləkələməsin, doğra onu, mən əmr eləyirəm." Cəmaat Rostopçinin sözlərini deyil, onun qəzəbli səsini eşidərək inildədi, qabağa yeridi, lakin yenə dayandı. Qraf! Bir anlıq əmələ gələn ümumi sakitliyi içərisindən Verşaginin qorxudan titriyən və eyni zamanda təsirli səs eşidildi. O başını qaldıraraq dedi, Qraf, başımızın üstündə Allah var. Onun nazik boynundakı yoğun damarı yenə qanla doldu, yenə də üzü qızarıb dərhal ağardı. Verşagin sözünü deyib qutara bilmədi. Doğra onu, mən əmr eləyirəm, deyə Rostopçin də birdən Verşagin kimi ağarıb çığırdı. Zabit dragunlara sarı döndü, qılıncını qınından çıxararaq bağırdı. Sıyır qılıncı! Sanki cəmaatın arxa tərəfindən daha qüvvətli bir dalga gələrək qabaq sıralara çatdı. Onları basa-basa, yırğalaya-yırğalaya eyvanın pilləkəninə itələdi. Uca boylu oğlan əlini yuxarı qaldıraraq Verşaginin yanında durmuşdu. Onun üzü sanki daşa dönmüşdü. Zabit astıdan dragunlara dedi, "Doğra!" Üzündə acıqlı ifadə olan bir əskər küt qılıncını Verşaginin təpəsinə indirdi. Verşagin, "Aa!" deyə təəccüblə çığırdı və qorxmuş halda ətrafına baxdı. Sanki o təəccüb eləyir, onu nə üçün vurduqlarını bilmirdi. Cəmaat da eyni ilə belə bir təəccüb və dəhşət ifadə eləyən səslə çığıraraq inildədi. Kimsə dərddi, pərverdigara, deyə səsləndi. Verşagin təəccüb ifadə eləyən bir səslə çığırdıqdan sonra ağrının təsirindən şikayəti bir səslə bağırdı və məhz bu fəryad onu məhv elədi. İnsan hissindən əmələ gələn və ən gərgin nöqtəyə çatıb cəmaatın qabağını saxlayan bir maniyə, bir səd bir an içində dağıldı. Cinayət başlanmışdı, onu axıra yetirmək lazımdı. Gəmini parçalayan ən qüvvətli dalğa kimi bu son dalğa da cəmaatın dal sıralarından qoparaq gələ-gələ qabaq sıralara çatdı. Onları da yerindən oynadıb hər şeyi bürüdü. Dragun Verşagini bir də vurmaq istədi, lakin Verşagin dəhşətlə çığıraraq və əlini qılıncın qabağına verərək özünü cəmaatın üstünə atdı. Uca boylu oğlan əlləri ilə onun nazik boğazından tutub vəhşicəsinə bağırdı və hər ikisi böyrə-böyrə özünü qabağa verən cəmaatın ayağı altına yıxıldı. Bəziləri Verşagini, bəziləri də uca boylu oğlanı vurur və üst başını dartıb cırırdı. Həm ayaq altında qalanların, həm də onları xilas eləmək istəyən adamların çığırtısı cəmaatın qəzəbini daha da artırırdı. Dragunlar döylə-döylə ölümcür bir hala düşmüş, üz-gözü qana bulanmış, uca boylu oğlanı çox çətinliklə xilas eləyə bildilər. Cəmaat başlanmış cinayəti böyük bir qızğınlıqla axıra yetirməyə tələsirdi. Lakin Verşagini döyən, boğan, üst-başını cıran adamlar onu öldürə bilmirdi. Çünki cəmaat hər tərəfdən onları sıxırdı, onlarla bərabər bir kütlə kimi bir tərəfdən o biri tərəfə yırğalayırdı. Nə Verşagin öldürməyə, nə də ondan əl çəkməyə qoyurdular. Baltayla vur, baltayla basıb əzdilər. Xain, İsanı satan xain, diridir, canı bərkdir, oğruya elə əzab vermək gərək, qapı dəmri ilə vur, yoxsa elə sağdır. Verşagin daha nə mübarizə eləyir, nə də çığırırdı. O yıxılıb qalmışdı, ağır-ağır xırıldayırdı. Ancaq bundan sonra cəmaat tələsə-tələsə qanlı cəsədin yanından uzaqlaşmağa başladı. Amma bir-bir yaxınlaşıb ona baxır, kimi isə məzəmmət eləyirmiş kimi təəccüblə, həm də dəhşət içində geri çəkilirdi.
Həmin bayaqki adamlar üzərində acınacaqlı bir ifadə ilə meydin göyərmiş, qana və toza bulaşmış üzünə, kəsilmiş uzun, nazik boynuna baxaraq deyirdilər. Ah ilahi, bu cəmaatla vəhşidir. Bunların içində baş dolandırmaq çətin məsələdir. Cavancı oğlandı, görünür tacir balasıdır. Heç belə cəmaat olar. Deyirlər ki, bir ayrısını da bərk döyüblər, lap ölümcül aldadı. Ah, bu cəmaat, kim ki günahdan qorxmur. Polis məmuru zat alilərinin həyətində meyid olmasını ləyaqətsiz bir şey hesab elədiyindən, dragonlara əmr elədi ki, meyidi sürüyüb küçəyə çıxartsınlar. İki dragon meyidin ayaqlarından tutub bayra sürüdü. Onun yarıya da qırxılmış, qana və toza bulaşmış uzun boyunlu başı o yan bu yana dönə-dönə yerlə sürünürdü. Cəmaat bir-birini sıxaraq meyiddən geri çəkilirdi. Verşagin yıxılanda və cəmaat vəhşicəsinə bağıraraq onun üstünə atılanda, onu arabaya alıb əzişdirəndə Rastopçinin rəngi birdən ağardı. O, kalyaska dayanan dal eyvana getmək əvəzinə, heç özü də səbəbini bilmədən başını aşağı salıb koridorla tez-tez getməyə başladı. Bu koridor aşağı mərtəbənin otaqlarını aparırdı. Qrafın rəngi qaçmışdı, onun alt çənəsi titrədən bir adamın çənəsi kimi tir-tir əsirdi, o özünü düzəldə bilmirdi. Daldan bir adam titrək və qorxmuş bir səslə dedi. Zati aliləri, bura gəlin. Hara gedirsiniz? Bura buyurun. Qraf Rastopçin ona cavab vermək iqtidarında deyildi. O geri dönüb göstərilən yerə getdi. Dal eyvanın qabağında bir kalyaska dayanmışdı. Cəmaatın bağırtısı buradan da eşidilirdi. Qraf Rastopçin tələsə-tələsə kalyaskaya minib sürücüyə dedi ki, kalyaskanı mənim Sokolnikimdəki evimə sür. Kalyaska Myasnitskaya küçəsinə çıxdıqdan sonra da cəmaatın bağırtısı eşidilmədi və qraf öz hərəkətindən peşman olmağa başladı. O, ona tabi olan bir adamın qabağında həyəcanlandığını və qorxduğunu göstərmişdi. Bunu xatırladıqca öz-özündən narazı qalırdı. Cəmaat yığını qorxuncdu, iyrəncdi. Onlar canavar kimidirlər. Onları ətdən başqa heç bir ayrı şeylə təmin eləmək olmaz, deyə qraf fransızca düşündü. Birdən onun yadına Verşaginin qraf başımızın üstündə Allah var sözləri düşdü və qraf Rastopçinin bütün bədəninə üşütmə düşdü. Lakin bu hal ani oldu və o öz-özünə həqarətlə güldü. Javais Beatres Devours deyə o fikirləşdi. Mənim başqa vəzifələrim vardı. Cəmaatı sakit eləmək lazımdı. Cəmiyyətin xeyri üçün çox-çox adamlar məhv olmuş və yenə də məhv olur. Qraf Rastopçin öz ailəsi, öz ona tapşırılan paytaxtı və özü ilə əlaqədar olan vəzifələri barəsində düşünməyə başladı. O, öz haqqında bir Fyodor Vasilyeviç Rastopçin kimi deyil, o ləzən eləyirdi ki, Fyodor Vasilyeviç Rastopçin özünü cəmiyyətin xeyri üçün fəda eləyir, bir baş komandan, bir hökumət nümayəndəsi, padşahın bir müvəkkili kimi düşünürdü. Əgər mən ancaq Fyodor Vasilyeviç olsaydım, onda... Lakin mən, onda mənim yolum tamamilə başqa cürə təyin edilərdi. Lakin mən baş komandanın həm həyatını, həm də ləyaqətini mühafizə eləməliydim. Rastopçin yumuşaq yaylı ekipajda yüngülcə yırğalana-yırğalana və artıq cəmaatın qorxunc bağırtılarını eşitməyərək cismən rahatlaşdı. Cismani rahatlıqla bərabər ağıl onun mənəvi rahatlığı üçün də dəlillər tapdı. Bu həmişə belə olur. Rastopçinə təskinlik verən fikir təzə fikir deyildi. Dünya mövcud olandan və insanlar bir-birini öldürəndən bəri heç bir adam həmən bu fikirlə öz-özünə təskinlik vermədən özü kimi adamlara qarşı cinayət işləməmişdir. Bu fikir də cəmiyyətin xeyrinə, insanların xeyrinə fikridir. Etiraza tutulmayan adamlar bunu bilmirlər. Lakin bir adam cinayət işləyən kimi həmişə bu cəmiyyətin xeyrinə nədən ibarət olduğunu düzgün bilir. Rastopçin də indi bunu bilirdi. O nəinki tutduğu iş üstündə fikrən özünü danlamırdı. Hətta bundan razı qaldığına dəlillər də tapırdı. Öz-özünə deyirdi ki, fürsətdən çox ustalıqda istifadə edə bildim. Həm canını cəzalandırdım, həm də cəmaatı sakitləşdirdim.
Rostovçin düşünerek öz özüne deyirdi. Vereşagin muhakime edilmişti ve ona ölüm cezası kesilmişti. Aslında ise senat Vereşagin'i kürek cezasına mahkum etmişti. O hain ve satkın idi. Ben onu cezalandırmayabilmezdim. Bir de ki, bir gülleyle iki kuş vurdum. Hem cemaati sakitleştirmek için onu kurban verdim. Hem de habisi idam eledim. Cemaata kurban verdim. Graf Sokolnikideki evine gelip ev işleriyle meşgul olmaya başladıktan sonra tamamıyla sakitleşti. Yarım saatten sonra grafın kaleskası Sokolniki meydanıyla süratle gedirdi. Graf artık baş vermiş hadiseleri hatırlamırdı. O ancak geleceğde neler olacağını düşünürdü. O da Stopçin indi Yavuza körpüsüne gedirdi. Ona demişler ki Kutuzov oradadır. Kutuzov onu aldatmıştı. Buna göre de Graf Rostopçin Kutuzov'a söyleyeceği gazabli ve acı sözleri fikirleşirdi. O bu koca saray türküsüne hissettirecekti ki Moskva'nın terk edilmesi, Rusya'nın mahvolması Rostopçin böyle düşünürdü. Neticesinde törüyebileceği bütün bedbəxtliklerin məsuliyyeti ancak onun üzerine düşür. Yalnız o ağlını itirmiş koca başıyla buna cevap verecektir. Rostopçin Kutuzov'a diyeceği sözleri fikirləşə-fikirləşə kaleskada hiddetle oyan bu yana çevrilir, acıqlı-acıqlı etrafına bakırdı. Sokolniki meydanı bomboş idi. Yalnız onun qutaracağında xeyriye müəssisəsinin ve dəlxananın yanında dəstə-dəstə ağ paltarlı adamlar görünürdü. Bir neçə belə adam da tək-tək çığıra-çığıra ve ellerini yelliyə-yelliyə çölünlə gedirdi. Onlardan biri yan tərəfdən yüyürə-yüyürə Graf Rostopçinin kaleskasının qabağına gəlirdi. Graf Rostopçin özü də, onun sürücüsü də, dragonlar da başlı-başına bıraxılmış bu dəlilərə, xüsusilə onların üstünə gələn dəliyə həm tutqun bir dəhşətlə, həm də maraqla baxırdılar. Səndəliyə-səndəliyə yüyürərək onların üstünə gələn uzun, arıq qışlı dəlinin əynindəki xalat küləkdən dalğalanırdı. O, gözlerini Rostopçin'dan ayırmadan xırıltılı sesinden çığıra-çığıra neysə deyir və əliyle ifadə eləyerek kaleskanı saxlamağı tələb eləyirdi. Dəlini saqqal basmışdı, onun saqqalı bir qaydada deyil, kələkötür idi, arıq, qaşqabağlı və sarı üzündə təntənəli bir ifadə vardı. Qara, əqiq və bəyləri zəfəran kimi sarı gözlerinin içində təşvişlə hərlənirdi. O çığıra-çığıra deyirdi, dayan, dur, dayan deyirəm. Sonra yine tövşiyə-tövşiyə, el kolunu yelliyə-yelliyə zəhimli bir səslə bağırırdı. O kaleskaya çatıb onunla yan-yana yürməyə başladı. Səsinə geri-geri ucaldaraq deyirdi. Məni 3 dəfə öldürdülər, mən 3 dəfə dirildim. Onlar məni daşqalaq elədilər, çarmıxa çəkdilər. Mən diriləcəyəm, diriləcəyəm, diriləcəyəm. Mənim bədənimi parçaladılar, aləm dağılacaqdır. Mən onu 3 dəfə dağıdacağım, 3 dəfə də quracağım. Birden Graf Rostopçinin rengi ağardı. Cemaat Vereşagin'in üstüne atılanda da o belə ağarmışdı. Graf dəlidən üzünü çevirib titrək səslə sürücünün üstüne bağırdı. Tez, tez sür! Sürücü atları dörnala sürdü. Lakin Graf Rostopçin uzun müddət arxadan dəlinin ged-gedə uzaqlaşan bağırtısını eşitdi. O eyni zamanda gözleri önündə tülkü dərisindən kürk geymiş xainin təəccüb və qorxu ifadə edən qanlı üzünü görürdü. Bu xatirə nə qədər yeni də olsa, Graf Rostopçin hiss eləyirdi ki, bu onun qəlbinə, ruhuna qədər nüfuz eləyib. O indi aydınca hiss eləyirdi ki, bu xatirənin qanlı izləri heç vaxt qəlbindən silinməyəcək. Əksinə, bu qorxunç xatirə ömrünün axırına kimi onun qəlbində yaşayacaq və ged-gedə ona daha artıq əzab verəcəkdir. Graf Rostopçinə elə gəlirdi ki, o Vereşagini edam elətdirərkən öz dediyi sözlərini eşidir. Doğru onu, siz başınızdan mənə cavab verəcəksiniz. Axı bu sözləri mən niyə dedim? Bu elə birdən mənim ağzımdan çıxdı. Mən onları deməyə bilərdim. Graf Rostopçin düşünərək öz-özünə belə deyirdi. Onda heç bir şey olmazdı. O əmri eşidən dragonun üzündə əvvəl qorxu, sonra birdən sərt, yırtıcı bir ifadə yarandığını görmüşdü. Əyninə tülkü dərisindən kürk geymiş o oğlan da başını qaldıraraq, dinməz-söyləməz, qorxa-qorxa, həm də məzəmmətlə Rostopçinə baxmışdı. Lakin mən bunu özüm üçün eləmədim. Mən belə də eləməli idim. Qara cəmaat, xəbis, cəmiyyətin xeyri deyə qraf fikirləşirdi. Yavuza körpüsünün yanında qoşun hələ də tıxanıb qalmışdı. Hava istiydi. Kutuzov qaşqabağlı, qəmli bir halda körpüyə yaxın bir yerdə skamya üstündə oturub əlindəki toxunma qamçı ilə qumla oynayırdı. Bu zaman bir kaleska yurultu ilə ona yaxınlaşdı.
Kalyaskadan general mundiri giymiş bir adam düştü. Onun başında leleyli şlyapa, iti gözlerinde hem hiddete, hem de korkuya benzer bir ifade vardı. O Kutuzov'a yakınlaşıp Fransızca ona neyse demeye başladı. Bu adam Graf Rostopchin idi. O Kutuzov'a deyirdi ki, bura gelmeye mecbur olup, çünkü Moskva ve paytaxt artık yoktu, yalnız ordu var. Eğer siz Ela Hazretleri mənə bir de vuruşmayınca Moskvanı vermeyeceğinizi söylemeseydiniz, onda başka cür olardı, onda daha bu şeyler olmazdı. Kutuzov Rostopchin'e bakır ve sanki deyilen sözlerin mənasını başa düşürmüş kimi, onunla danışan adamın üzerinde bu an yazılmış neyse başka mühüm bir şeyi səylə oxumağa çalışırdı. Rostopchin özünü itirerek sustu. Kutuzov hafifçe başını yırğaladı ve öz sınayıcı bakışlarını Rostopchin'in yüzünden çekmeden yavaşça dedi. Bəli, mən vuruşmayınca Moskvanı vermeyeceğim. Kutuzov bu sözleri deyərkən tamamilə başqa bir şey mi düşünmüşdü, ya bu sözlerin mənasız olduğunu bildiği üçün onları qəsdən mi söyləmişdi? Hər necə olsa Graf Rostopchin daha heç bir söz deməyib, tez Kutuzovun yanından çəkilib getdi. Çox qəribədir, Moskvanın baş komandanı məğrur Graf Rostopchin qamçını əlinə alıb körpüyə yaxınlaşdı və çığıra-çığıra oraya toplaşan arabaları qovmağa başladı. Gündüz saat 4'de Murat'ın koşunu Moskva'ya girdi. Qabağda Wirtemberg qusarlarının dəstəsi gedirdi. Daldansa böyük məiyyətiyle birlikte Neapol kralı özü gelirdi. Murat şəhər qalası Le Kremlin nə vəziyyətdə olması haqqında ön dəstədən xəbər almaq üçün Arbatın ortasına və Nikolay Avlenniya yaxın bir yerdə dayandı. Moskvada qalan adamlardan bir neçəsi, kiçik bir dəstə Muratın ətrafına toplaşdı. Onlar hamısı qorxa-qorxa, həm də təəccüblə lələy və qızılla bəzənmiş bu uzun saçlı qəribə rəisə baxırdılar. Kimsə yavaşça dedi, onların padişahı yoxsa budur, niyə pis deyil? Dilmanc at üstündə onlara yaxınlaşdı. Ora yığışan adamlar bir-birinə dönüb dedi, şapkanı çıxar, şapkanı. Dilmanc qoca bir dalandardan Kremlin uzaq yaxınlığını soruşdu. Dalandar palyaq şivəli danışığa təəccüblə qulaq asaraq, onun rus dili olduğunu başa düşmür və o biri adamların dalına keçirdi. Murat atın Dilmanca tərəf, atını Dilmanca tərəf sürüb dedi ki, bu adamlardan rus qoşununun harada olduğunu soruş. Dilmanc bunu soruşanda ruslardan birinə dediyini başa düşdü və bir neçə adam birdən cavab verməyə başladı. Ön dəstədən gələn bir fransız zabiti atını Muratın yanına sürüb, qala qaplarının bağlı olduğunu və yəqin ki orada pusquda qoşun qoyulduğunu söylədi. Murat yaxşı deyib öz məiyyətində olan ağlardan birinə döndü və dörd yüngül topu qabağa çəkib qala qapısına atəş açılmasını əmr elədi. Toplara qoşulmuş atlar Muratın ardınca gələn hissədən ayrılıb çapa-çapa Arbatla üz aşağı getdi. Vzvzjenkanın sonuna çatdıqdan sonra dayanım meydanda sıraya düzüldülər. Bir neçə fransız zabiti topçulara sərəncam verir, topları sıraya düzdürür və müşahidə borusu ilə Kremlə baxırdı. Kremlin'de akşam ibadetine davet edilen kilisə zengi vururdu. Bu ses Fransızları teşvişe saldı. Onlar elə güman elədilər ki bu vuruşmaya çağırışdı. Bir neçə piyada əskər qalanın Kutafiya darvazasına tərəf yürüdü. Darvazanın qabağına dirək tökülmüş və taxta siperlər qoyulmuşdu. Zabit əskərlərlə bərabər onlara yaxınlaşan kimi darvazanın altından iki tüfəng ateşə açıldı. Topların yanında duran general çığıraraq zabitə geri qayıtmasını əmr elədi. Zabit öz əskərləri ilə bərabər geri qaçdı. Darvazanın altından yenə də üç tüfəng atıldı. Atılan güllələrdən biri fransız əskərinin ayağına dəydi və bu zaman taxta siperlərin dalından bir neçə adamın qəribə çığırtısı eşidildi. Bayadan fransızların üzündə şən və sakit bir ifadə vardı. İndi isə birdən sanki komanda üzrə həm generalın və zabitlərin, həm də əskərlərin üzündən bu ifadə silindi. Onun yerinə mübarizəyə və istiraba hazır olduqlarını göstərən bir ifadə çöktü. Marşaldan başlayaraq sonuncu əskərə kimi onların hamısı üçün bu yer Vzdvijenka, Mahovaya, Kutafya və Troitski qapısı deyil, yeni bir döyüş yeri, bəlkə də yeni bir qanlı vuruşma meydanıydı. Onlar hamısı bu vuruşmaya hazırlaşırdılar. Qala qapısından gələn səslər kəsildi. Toplar hazır oldu. Topçular yanan fitil ağacını üfürdülər. Zabit, ateş deyə komanda verdi. Toplar bir-birinin ardınca atıldı. İçərisi xırda güllələrlə dolu olan mərmi, kartec,
Qala qapısının daşlarına, qapı qabağındakı dirəklərə, taxta siperlərə səpələndi. Meydana iki ayrı-ayrı tüstü dumanı yayıldı. Topların gürültüsü kəsiləndən biraz sonra fransızlar başları üstündə qəribə bir səs eşitdilər. Minlərcə dolaşa, qağıldaşa, qağıldaşa, qanat çala-çala Kremlin divarları üstündən havaya qalxıb həllənməyə başladı. Həmin bu səsdən bir vaxtda qala qapısından bir insan bağırtısı eşidildi və barıt tüstüsü arasından şapkasız, əyni kaftanlı bir adam göründü. O, əlindəki tüfəklə fransızları nişan almışdı. Artilleriya zabiti ateş deyə təkrar elədi və eyni zamanda bir tüfəng, iki top ateş açıldı. Barıt tüstüsü yenə də qala qapısını bürüdü. Taxta siperlərin dalında heç bir hərəkət yox idi. Piyada fransız əsgərləri zabitlə bərabər qapıya sarı getdilər. Qala qapısının qabağında 3 yaralı, 4 meyid yıxılıb qalmışdı. Əyni kaftanlı 2 adam aşağı tərəfdən divarın dibi ilə Znamenkaya qaçırdı. Zabit qapının qabağındakı dirəkləri və meyidləri göstərib dedi. Bunları götürün, fransız əsgərləri yaralıları öldürüb meyitləri hasarın o üzünə attılar. Bu adamların kim olduğunu heç kəs bilmirdi. Onlar haqqında ancaq bunları götürün sözləri deyilmişdi. Əsgərlər onları götürüb qapı qabağından kənara atmışdılar. Sonra da qalıb iylənməsin deyə oradan da haraysa aparmışdılar. Yalnız Ter onların xatirəsinə bir neçə gözəl sətirlər həsr eləmişdi. Bu bədbəxtlər müqəddəs qalaya dolub cəbhəxanadan silah ələ keçirmişdilər və fransızlara atəş açırdılar. Onlardan bəzisini qılıncla doğradılar və Kremli onlardan təmizlədilər. Murata məlumat verilmişdi ki, yol düşməndən təmizlənib. Fransızlar qala qapısından içəri girib senat meydanında düşərgə saldılar. Əsgərlər senatın pəncərələrindən stulları meydana atıb ocaq qalıyırdılar. Bəzi dəstlər Kremlin içindən keçib Moroseykada, Lubyankada və Pokrovkada yerləşdilər. Vdvjenkada, Znamenkada, Nikolskaya və Tverskaya meydanında yerləşən dəstələr də oldu. Fransızlar boş sahibsiz yer tapan kimi şəhər mənzillərində yerbəyir olurmuş kimi deyil, şəhər içindəki bir düşərgədə yerləşirmiş kimi məskən salırdılar. Fransız əskərləri üst başı cırıq, özləri də ac və yorğun olsalar da, onların əvvəlki sayının üçdə bir hissəsi qalsa da, onlar Moskvaya hələ nizamla girdilər. Bu yorğun və üzgün, amma döyüşkən və heybətli bir qoşundu. Lakin bu ancaq əsgərlərə mənzillərdə sığınacaq tapmağa icazə verilən dəqiqə-dəqiqə bir qoşundu. Əsgərlər yiyəsiz, içi dolu evlərə dağılışmağa başlayan kimi bu qoşun həmişəlik məhv oldu. Onun yerinə elə bir pozğun kütlə əmələ gəldi ki, buna nə əhali, nə də əsgər demək olardı. Bunlar soyğunçu idilər. Həmin bu adamlar 5 həftədən sonra Moskvadan çıxarkən onlara daha qoşun demək olmazdı. Onlar soyğunçular dəstəsinə çevrilmişdilər. Hər bir ya arabada, ya da dalında qiymətli və gərəkli hesab elədiyi bir yığın şey aparırdı. Hərə. Moskvadan çıxanda bu adamlardan hər birinin məqsədi əvvəlki kimi istila eləmək deyil, əldə elədiklərini saxlamaq idi. Fransızlar əlini içində qoz olan dar boğazlı bir səhəngə salıb bir sıxma qoz götürən, lakin sonra əlini səhəngdən çıxara bilməyən, qozları da atmaq istəməyən, bundan da özünü məhv eləyən bir meymun kimi hərəkət eləyirdilər. Onlar da görünür Moskvadan çıxanda talan elədikləri şeyləri özləri ilə apardıqlarından məhv olmalıydılar. Meymun qozu götürmək üçün ovcunu açmaq imkanında olmadığı kimi, onlar da talan elədikləri şeyi atmaq imkanında deyildilər. Hər bir fransız alayı Moskvanın bir məhəlləsinə girdikdən 10 dəqiqə sonra daha onda nə bir əskər, nə bir zabit qalırdı. Evlərin pəncərəsindən əyinlərində şinel, ayaqlarında çəkmə, ştiblet çəkmə, gülə-gülə otaqlarda gəzişən adamlar görünürdü. Onlar ərzaq damlarında və zirzəmilərdə də ağalıq eləyirdilər. Bu adamlar həyətlərdə ambarların və at tölələrinin qapılarını açıb örtürdülər. Mətbəxlərdə sobanı yandırır, qollarını çırmayıb, xəmir yoğurur, çörək və xurək bişirir, arvadları və uşaqları qorxudur, güldürür və həm də onlara mehribanlıq eləyirdilər.
Dükkanlarda, evlerde belə adamlar çox idi, lakin qoşun daha yox idi. Elə oyun qoşun rəisləri bir-birinin ardınca əmirlər verir. Bu əmirlərdə əskərlərin şəhərə çıxması, əhalini zorlaması, soyğunçuluq eləməsi qəti surətdə qadağan edilir və göstərilirdi ki, həmin gün axşam hamı ad-bad yoxlanılsın. Lakin nə tədbir görülsə də əvvəllər əskər hesab edilən adamlar yiyəsiz, zəngin, yemək içmək ehtiyatı ilə dolu olan şəhərə dağılışırdılar. Ac sürü çılpaq çölünən toparlama getdiyi halda zəngin bir otlağa hücum eləyərkən dərhal dağıldığı kimi Fransız qoşunu da bu zəngin şəhərə elə dağılmışdı. Sürünün qabağını almaq mümkün olmadığı kimi daha bunun da qabağını almaq mümkün deyildi. Moskvada əhali yox idi. Əskərlər də su quma hopan kimi Moskvaya hopur, əvvəl girdikləri Kremlindən dörd bir tərəfə dağılışırdı. Süvari əskərlər içi dolu sahibsiz bir tacir evinə girəndə və atları üçün lazım olandan daha geniş tövlə tapanda yandakı evi də tutmağa gedirdilər. Çünki o evin daha yaxşı olduğunu zənn eləyirdilər. Bir çoxları bir deyil bir neçə ev tuturdu. Təbaşirlə də qapıya evin kim tərəfindən tutulduğunu yazırdılar. Ev üstündə höcətləşirdilər, hətta bir hissə başqa bir hissə ilə savaşırdı. Əskərlər işitmişdilər ki, şəhər əhalisi hər şeyini atıb gedib. Buna görə də ev tutan kimi hələ heç yerləşməmiş, küçəyə qaçır, qiymətli şeylər olan yerə talana cumurdular. Qoşun rəisləri onların qabağını almağa gedir, lakin qeyri-ixtiyari özləri də bu işə qoşulurdular. Karetin rəddə ekipaj olan dükanlar vardı. Generallar ora toplaşıb özlərinə kalyaska və karet seçirdilər. Şəhərdə qalan əhali rəisləri öz evlərinə dəvət eləyir, bundan da özlərini talandan qorumağa çalışırdı. Şəhərdə sərvət hədsiz dərəcədə çox idi. Nə qədər talan edilsə də qurtarmırdı. Fransızların tutduğu evlərin ətrafında hələ də heç onların ayaq basmadığı, tutmadığı yerlər vardı. Onlar elə gəlirdi ki, bu yerlərdə daha çox dövlət var. Bu qayda ilə Moskva fransızları özünə ger-gerə daha çox hopdururdu. Su quru torpağa töküləndə hopur, torpaq yenə də quru salır, indi də eyni ilə belə oldu. Ac qoşun hər şeyi bol olan sahibsiz şəhərə girməklə məhv oldu və hər şeyi bol olan şəhər də məhv oldu, ancaq çirk, yanğın və talançılıq meydana gəldi. Fransızlar Moskvanın yanmasına, Rostopçinin vəhşi vətənpərvərliyinə, ruslarsa fransızların vəhşiliyinə isnad edirdilər. Əslində isə Moskvanın yandırılmasına bir və ya bir neçə şəxsin bahis olması kimi bir səbəb yox idi və ola da bilməzdi. Moskva elə bir vəziyyət içərisində idi ki, ağac evlərdən ibarət olan hər bir şəhər orada 130 pis yanğın borusunun olub-olmamasına baxmayaraq yanmalı idi. Moskva da buna görə yandı. Moskva ona görə yanmalı idi ki, əhali oradan çıxıb getmişdi. Bir də ki, üstünə bir neçə gün aramsız qığılcım tökülən bir yığın yongar mütləq yanan kimi Moskvada yanmalı idi. Ağac evlərdən ibarət olan bu şəhərdə hələ ev sahibləri və polis idarəsi oradaykən hər il yayda az qala hər gün yanğın olardı. İndi isə əhali oradan getmişdi. Orada çubuq çəkən, senat meydanında senat stullarından ocaq qalayan, gündə iki dəfə xoray bişirən qoşun yaşayırdı. Buna görə də bu şəhər yanmaya bilməzdi. Müharibə olmayan vaxtlarda belə qoşun kəndlərdə yerləşəndə orada yanğının sayı dərhal artır. Ağac evlərdən olan və əhalisi köçüb getmiş bir şəhərdə yabancı bir qoşunun yerləşməsi ilə yanğın törəməsi imkanı nə dərəcədə artmalıdır? Rostopçinin vəhşi vətənpərvərliyinə və fransızların vəhşiliyinin burada heç də təqsiri yoxdur. Moskva çəkilən çubuqlardan, qalanan ocaqlardan, mətbəxlərdən, evlərdə yaşayan düşmən əskərlərinin səliqəsizliyindən və pintiliyindən yandı. Əgər evləri od vurub yandıran olurdusa, bu da çox şübhəlidir, çünki evləri od vurmağa heç bir səbəb yox idi. Bir də ki, bu özü çətin və təhlükəli bir işdi. Bunu Moskvanın yanmasına bir səbəb kimi qəbul eləmək olmaz, çünki bunsuz da Moskva yanacaqdı. Fransızlara Rostopçini vəhşilikdə ittiham eləmək, ruslara da Bonaparte xəbislikdə ittiham eləmək, yaxud sonra öz xalqının əlinə qəhrəmanlıq məşəli vermək nə qədər xoş gəlsə də, Moskvanın yanmasına belə bir vasitə ilə bilavasitə səbəbin olmadığını görməmək olmaz. Çünki sahibi içindən köçüb gedən və oraya ağalıq eləmək, özünə
Sıyıq bişirmək üçün yad adamlar buraxılan hər bir kənd, hər bir fabrik, hər bir ev yanmalı olduğu kimi Moskva da yanmalıydı. Bu doğrudur ki, Moskvanı əhali yandırıb, lakin onu orada qalan əhali deyil, oradan gedən əhali yandırıb. Düşmən tərəfindən tutulan Moskva, Berlin, Viyana və başqa şəhərlər kimi sağ-salamat qalmadı. Yalnız ona görə qalmadı ki, onun əhalisi fransızları duz çörəklə qarşılamadı, açarları onlara vermədi, Moskvadan çıxıb getdi. Fransız qoşunun Kremldən dörd bir tərəfə yayılaraq Moskvanın içində hopa-hopa ancaq sentyabrın ikisində axşam Pierre'in indi yaşadığı məhəlləyə gəlib çatmışdı. Pierre təklikdə və qeyri-adi bir şəkildə keçirdiyi son iki gündən sonra dəli olmaq dərəcəsinə yaxın bir vəziyyətdə idi. Bir fikir onun bütün varlığını bürümüşdü. Ondan əl çəkmirdi. Bunun nə vaxt və necə olduğunu o bilmirdi. Lakin bu fikir indi onu elə bürümüşdü ki, o nə keçmişdə, nə də hal-hazırda olanlardan heç bir şey anlamırdı. Nə görür və nə eşidirdisə, sanki yuxuda görüb eşidirdi. Pierre öz evindən ona görə getmişdi ki, onu bürüyən həyat tələblərinin mürəkkəb dolaşıqlığından canını qutarsın. Çünki o vaxtki vəziyyətində bu dolaşıqdan çıxmaq iqtidarında deyildi. O, Yosif Alekseyeviçin evinə ancaq ona görə gəlmişdi ki, mərhumun kitab və kağızlarını gözdən keçirmək bəhanəsi ilə həyatın həyəcan və təşvişlərindən uzaqlaşaraq dincəlsin. Həm də Yosif Alekseyeviçin xatirəsi onun qəlbində əbədi, sakit və təntənəli fikirlərlə bağlı idi. Bu isə onun içərisinə düşdüyü təşvişlə dolaşıqlıqların tamamilə əksinə idi. Pierre sakit bir sığınacaq yer axtarırdı və belə bir yeri Yosif Alekseyeviçin kabinetində tapdı. Pierre kabinetin dərin səssizliyi içərisində mərhumun toz basmış stoluna dirsəklənərək oturdu. Son günlərin xatirələri, xüsusilə Borodino vuruşması, qəlbinə onlar adı ilə həkk olunmuş bir zümrə insanların doğruluğu, sadəliyi və qüvvəsi qarşısında öz heçliyini və yanlış bir vəziyyətdə olduğunu o zaman rədd edilməz bir qüvvətlə duyması, sakit və mənalı bir şəkildə bir-birinin ardınca onun təsəvvüründə canlandı. Gerasim Pierre'i düşüncədən ayırarkən, Moskvanın xalq tərəfindən müdafiə edilməsində iştirak eləmək fikri onun ağlına gəldi. O, Moskvanın xalq tərəfindən müdafiə ediləcəyini eşitmirdi, daha doğrusu eşitmişdi. Bu məqsədlə də Gerasimlə dərhal kaftan və tapança tapıb gətirməsini xahiş eləmişdi. Həm də adını gizlədərək Yosif Alekseyeviçin evində qalmaq fikrində olduğunu ona söyləmişdi. Sonra təklikdə və boş-boşuna keçirdiyi ilk gündə o bir neçə dəfə mason əlyazmalarına diqqət yetirmək istəsə də bacarmamışdı. Bonapartın adı ilə əlaqədar olaraq onun öz adının əsrarəngiz bir mənaya malik olması fikri bir neçə dəfə dumanlı bir şəkildə Pierre'in ağlına gəldi. Bu fikir əvvəllər də onun ağlına gəlmişdi, lakin yırtıcı heyvanın hakimiyyətinə nəhayət vermək vəzifəsinin qəza qədər tərəfindən onun, yəni Oros Besuhov üzərinə qoyulması fikri hələ ancaq səbəbsiz yerə gəlib keçən hər bir iz qoymayan arzulardan, xəyallardan biri kimi onun ağlına gəlirdi. Pierre cəmaatla bərabər Moskvanı müdafiə eləmək məqsədi ilə kaftan aldıqdan sonra Rostov ilə rast gələrkən Natasha da ona "Siz qalırsınızmı? Ah, bu nə yaxşıdır" sözlərini deyərkən onda belə bir fikir əmələ gəldi. Doğrudan da fransızlar Moskvanı tutmalı olsa da, Moskvada qalıb qəza qədər tərəfindən mənim üzərimə qoyulan vəzifəni yerinə yetirsəydim, nə yaxşı olardı. Ertəsi gün o öz-özünə qıymaqdan çəkinməmək və heç bir şeydə onlardan geri qalmamaq fikri ilə Trioxgornaya zastavasına getdi. Lakin o, Moskvanın müdafiə edilməyəcəyini yəqin eləyərək evə qayıtdıqdan sonra birdən hiss elədi ki, əvvəlləri onun ancaq mümkün hesab elədiyi məsələ indi zəruri və labüd bir şey olub. O, adını gizləyərək Moskvada qalmalı, Napolyona rast gəlib onu öldürməlidir, ya özü məhv olmalı, ya bütün Avropanın bədbəxtliyinə son qoyulmalıdır. Pierre'in fikrincə Avropanın bədbəxtliyinə ancaq Napolyon səbəb olmuşdu. Pierre bir alman tələbəsinin 1809-cu ildə Viyana'da Bonaparte sui-qəst elədiyini, bu tələbənin tutulub güllələndiyini bilirdi. O, bunu da bilirdi ki, qarşısında qoyduğu məqsədi yerinə yetirmək təhlükəli bir işdi. Lakin bu təhlükə onu daha artıq həvəsləndirirdi.
İki qarşı salınmaz his eyni dərəcədə Pierre'i öz məqsədini yerinə yetirməyə cəlb eləyirdi. Onlardan biri ümumi bədbəxtliyi dərk eləyərək özünü bu yolda fəda eləmək, əzab və əziyyət çəkmək hissi idi. Həmin bu his nəticəsində o, avqustun 25-də Mojayska, oradan da vuruşmanın ən qızğın yerinə getmişdi. Yenə həmin bu his nəticəsində o öz evindən qaçmış, adət elədiyi dəbdəbəni və rahatlığı atıb soyunmadan yaysız divan üstündə yatır, Gerasimlə bərabər eyni yemək yiyirdi. O biri hissi isə insan həyatında olan bütün şərti və süni, insanların əksəriyyəti tərəfindən dünyanın ən böyük neyməti hesab edilən şeylərə qarşı qeyri-müəyyən və ancaq ruslara xas olan nifrət hissi idi. Pierre ilk dəfə olaraq bu qəribə, bu füsünkar hissi Slobada sarayında duymuşdu. Pierre o zaman birdən hiss eləmişdi ki, dövlətin də, hakimiyyətin də, həyatın da, yəni insanların böyük bir səylə qurduqları və qoruduqları bütün şeylərin bir qiyməti varsa da, o ancaq bütün bu şeyləri ata bilmək həzzi ilə əlaqədardı. Bu, həmin hiss idi ki, orduya yeni çağrılan həvəskar bir əskər belə bir his nəticəsində pulunu son qəpiyinə qədər içkiyə qoyub içir, sərxoş bir adam da heç bir səbəb olmadan aynaları və pəncərə şüşələrini vurub sındırır, bunu da bilir ki, bu ziyanlıq üstündə onun qalan pulunu da tutub əlindən alacaqlar. Bu, həmin hiss idi ki, bunun nəticəsində bir adam dəlicəsinə bayağı mənada işlər tutaraq, sanki öz şəxsi hakimiyyətini və qüvvəsini yoxlayır, özünü bəşər münasibətlərindən kənarda olan, həyatı mühakimə eləyən və onun haqqında hökm çıxaran ali bir qüvvənin nümayəndəsi sayır. Pierre bu hissi ilk dəfə Slobada sarayında duyduğu gündən bəri onun təsiri altındaydı. Lakin bu hiss yalnız indi onu tamamilə təmin eləmişdi. Belə ki, Pierre'in öz niyyətini yerinə yetirmək sahəsində gördüyü işlər onu indiki halda bu işə təşviq eləyir, onu bu məsələdən əl çəkmək imkanından məhrum eləyirdi. Pierre də bütün bu işlərdən sonra başqaları kimi Moskvadan getsəydi, onun öz evindən qaçması da, kaftan və tapança əldə eləməsi də, Moskvada qalacağını Rostov ilə söyləməsi də nəinki mənasını itirərdi. Bəlkə də bunlar hamısı mənfur və gülünc görünərdi. Pierre isə belə şeylərə həssas idi. Pierre'in fiziki vəziyyəti mənəvi vəziyyətinə uyğun idi. Bu həmişə belə olur. Adət eləmədiyi kobud yeməklər, içdiyi araq, şərabın və siqarın yoxluğu, əynindəki çirkli tuman köynəyini dəyişə bilməməsi, yorğan döşəksiz, qısa divan üstündə iki gecəni yarıya qədər yuxusuz keçirməsi onu həmişə acıqlı, əsəbi bir vəziyyətdə saxlayırdı. Sanki o dəli olmağa başlayırdı. Gün günortadan keçmişdi. Saat 2-yə işləyirdi. Fransızlar artıq Moskvaya girmişdilər. Pierre bunu bilirdi, lakin o işə başlamaq əvəzinə ancaq öz niyyəti haqqında düşünür, onu ən xırda təfərrüatına qədər fikrində yoxlayırdı. Pierre və Napolyona zərbə endirməsini, nə də onun ölümünü aydın surətdə təsəvvür eləmirdi. Lakin o, özünün məhv olmasını və öz qəhrəmanlığını son dərəcə aydın, həm də qüssəli bir həz duyaraq xəyalında canlandırırdı. Pierre düşünərək öz-özünə deyirdi, Bəli, hamının əvəzinə tək mən bu işi yerinə yetirməli ya da məhv olmalıyam. Bəli, mən gedəcəyəm. Və sonra birdən tapança ilə ya xəncərlə. Onun əhəmiyyəti yoxdur. Pierre Napolyonu öldürəcəyi anda deyəcəyi sözləri xəyalına gətirirdi. Deyəcəyim ki, mən yox, qəza qədərin əli səni edam eləyir. Sonra Pierre başını endirərək üzündə kədərli, lakin qəti bir ifadə ilə öz-özünə deyirdi. Qoy belə olsun. Aparın məni edam eləyin. Pierre otağın ortasında duraraq belə düşünərkən, birdən qapı açıldı və Makar Alekseyeviç qapı ağzında göründü. Onun həmişə qorxaqlıq ifadə eləyən siması indi tamamilə dəyişmişdi. Xalatının yaxası açıq idi, üzü qırmızı və eybəcər şəklə düşmüşdü. Görünür o sərxoş idi. Pierre'i görüb əvvəl özünü itirdi. Lakin Pierre'in də üzündə şaşqınlıq əlaməti görüb, dərhal cəsarətləndi və səndəliyə-səndəliyə nazik qışlarını ata-ata otağın ortasına gəldi. Xırıltılı bir səslə, hər şeyə inanan bir adamın səsi ilə dedi, Onlar qorxdular, mən deyirəm ki, təslim olmayacağım, mən deyirəm, eləmi cənab? O fikrə getdi və birdən stol üstünə qoyulmuş tapançanı görüb cəld götürdü və koridoru yürüdü. Makar Alekseyeviçin ardınca gələn Gerasim və Dalandar dəhlizdə onun qabağını kəsdilər. Tapancanı ondan almağa başladılar.
Pierre koridora çıxıb bu ağlını itirmiş qocaya nifrətlə baxır, həm də ona yazığı gəlirdi. Makar Alekseyeviç tapançanı bərk-bərk tutaraq güc verməkdən öz gözünü qırışdırır və görünür nə isə təntənəli bir şey təsəvvür eləyərək çığırırdı. Silah başına, abordaj, nahaq əlləşirsən, ala bilməyəcəksən. Bəsdir, xahiş eləyirəm, yetər. Lütf eləyin, xahiş eləyirəm, verin, xahiş eləyirəm, ağa, deyə Gerasim Makar Alekseyeviçin dirsəyindən ehtiyatla tutub onu qapıya sarı döndərməyə çalışırdı. Makar Alekseyeviç çığıraraq deyirdi, sən kimsən, Bonapartsan? Ağa, bu yaxşı deyil, ağa, siz buyurun otağa gedin, dincəlin, tapançanı da verin. Makar Alekseyeviç tapançanı qaldıraraq çığırırdı, rədd ol, mənfur kölə, mənə toxunma. Gördün ki, abordaj. Gerasim pıçıldayaraq dalandara dedi, yapış. Makar Alekseyeviçin qollarından tutub çəkə-çəkə qapıya tərəf apardılar. Dəhlizdə olar Makar Alekseyeviçlə əlləşir. O da tövşiyə-tövşiyə xırıltılı, sərxoş bir səslə çığırırdı. Birdən bir arvad eyvandan nazik bir səslə çığırdı. Aşbaz qadın yürə-yürə dəhlizə girdi. Qışqıra-qışqıra dedi, olardı, gör başımıza nə iş gəldi, vallah olardı. Gerasim və dalandar Makar Alekseyeviçin əllərini buraxdılar və koridorda əmələ gəlmiş səssizlik içərisində bir neçə əlin qapını taqqıldatdığı aydınca eşidildi. Pierre öz özlüyündə bu qərara gəlmişdi ki, qəstini yerinə yetirməyincə nə öz mənsəbini açıb deyəcək, nə də fransız dilini bildiyini göstərəcəkdir. Bu niyyətlə də o koridorun yara açılmış qapısı ağzında durmuşdu. Fikri də buydu ki, fransızlar içəri girən kimi çəkilib getsin. Lakin fransızlar içəri girəndə Pierre çəkilib getmədi. Qarşısı alınmaz bir maraq onu getməyə qoymurdu. Fransızlar iki nəfərdi. Onlardan biri uca boylu, qoçaq görünüşlü, qəşəng bir zabiti, o birisi isə görünür ya əskər ya da denşki idi. O alçaq boylu, arıq, ortları batmış, gün döymüş bir adam idi, üzündən kütlü yağırdı. Zabit ağaca dayana-dayana, axsıya-axsıya qabaqda gedirdi. O bir neçə addım getdiyidən sonra sanki öz-özlüyündə buranın yaxşı bir mənzil olduğunu qət eləyib dayandı. Geri dönüb qapı ağzında dayanan əskərlərə bir rəis səsi ilə bərkdən dedi ki, atları gətirsinlər. Zabit belə bir sərəncam verdiyidən sonra dirsəyini yuxarı qaldıraraq, bığlarını təşəxxüslə burub əlinin şlyapasını qaldırdı. Ətrafına baxa-baxa gülümsəyərək şən bir halda dedim, hamıya salamlar olsun. Ona cavab verən olmadı. Zabit Gerasim'e döndü. Evin yiyəsi sizsiz? Gerasim qorxmuş halda sual edici bir nəzərlə zabitə baxırdı. Zabit bu balaca adama üstdən aşağı baxaraq, lütfkarcasına xoş bir təbəssümlə dedi. Mənzil, mənzil, fransızlar yaxşı uşaqdılar. Lənət şeytana, gəl bir-birimizdən yola gedək, babam. Son sözləri deyərkən qorxmuş və kirimiş halda duran Gerasimin çiynindən tutub yavaşca silkələdi. Sonra o ətrafına baxaraq Pierre-i görüb əlavə elədi. Yoxsa burada da heç kəs fransızca danışa bilmir. Pierre qapıdan qırağa çəkildi. Zabit yenə Gerasimə tərəf döndü. Gerasimlə otaqları göstərməsini tələb elədi. Ağa yox, başa düşməz, mənim sizi... Gerasim sözləri pozuq bir şəklə salmaqla fikrinin başa düşüləcəyini zənn eləyirdi. Fransız zabiti gülümsəyərək əllərini Gerasimin qabağında yellədi. O bundan heç bir şey anlamadığını bildirmək istəyirdi. Sonra axsıya-axsıya Pierre dayanan qapıya tərəf getdi. Pierre özünü ondan gizlətmək üçün çəkilib getmək istədi. Lakin elə bu anda o mətbəx qapısının açıldığını və Makar Alekseyeviçin əlində tapança oradan çıxdığını gördü. Makar Alekseyeviç ağlını itirmiş bir adamın hiləgərliyi ilə fransıza baxdı və tapançanı qaldırıb onu nişan aldı. Bu sərxoş adam tapançanın tətiyini çəkərək çığırdı. Abordaj! Dəniz vuruşmasında düşmən gəmisinə hücum eləyib ona yan almaq. Fransız zabiti səsə döndü və elə o anda Pierre sərxoşun üstünə atıldı. Onun əlindəki tapançanı tutub yuxarı qaldıranda Makar Alekseyeviç barmağını bir təhər tətiyə ilişdirdi. Tapança atıldı. Qulaq batırıcı bir səs qopdu.
Hamını barıt tüstüsü bürüdü. Fransızın rengi qaçdı. O dönüb qapıya sarı yürüdü. Pierre tapançanı Makar Alekseyeviçin əlindən alıb yerə atdı və fransız dilini bildiyini gizlətmək niyyətində olduğunu unudaraq zabitin yanına yürüyüb fransızca dedi. Yaralanmamısınız ki? Zabit öz-özünü yoxlayaraq dedi. Yox deyəsən. Sonra divarda qopan suvağa göstərib, suvağı göstərib əlavə elədi. Ancaq bu dəfə lap yaxından keçdi. O Pierre sərt-sərt baxaraq dedi. Bu adam kimdir? Pierre tamamilə öz rolünü unudaraq tez dedi. Bu hadisə lap mənim qanımı qaraltdı. Zabit Makar Alekseyeviçə yaxınlaşıb onun yaxasından tutdu. Makar Alekseyeviç divara söykənərək yatan adam kimi dodaqlarını sallayıb səndəliyirdi. Fransız əlini onun yaxasından çəkdi. Bu bədbəxt dəlidir, neynədiyini heç özü də bilmir. Onun üzündə tutqun həm də təntənəli bir ifadə göründü. O, qəşəng və qəti bir əl hərəkəti ilə əlavə elədi. Quldur, sən bunun haqqı hesabını verəcəksən. Bizim adam qalibiyyətdən sonra mürüvvətdə olur, lakin biz xainləri əff eləmirik. Pierre bu sərxoş və dəli adamı cəzalandırmamaq üçün zabiti fransızca dilə tutmuşdu. Fransız dinməz söyləməz ona qulaq asır, üzündəki tutqunluğu da dəyişmirdi. Birdən onun üzü gülümsədi. Pierre bir neçə saniyə kirmişcə zabitin üzünə baxdı. Zabitin qəşəng üzündə faciəli və mehriban bir ifadə göründü. O əlini Pierre'ə uzatdı. Siz mənim həyatımı xilas elədiniz. Siz fransızsınız. Bir fransız üçün bu şübhə edilməz bir nəticə idi. Böyük bir iş ancaq fransızın əlindən gələ bilər. Monsieur Ramballın 13-cü yüngül alayının kapitanının həyatını xilas eləmək özü heç şübhəsiz ən böyük bir iş idi. Zabit Pierre'in rus olduğuna şübhə eləməsə də və bu barədə özü üçün əsasən qəti bir nəticə çıxarsa da, Pierre kim olduğunu açıb ona söyləmək lazım bildi. O tez dedi, mən rusam. Fransız barmağını burnunun qabağında yelliyə-yelliyə gülümsəyərək dedi. Gedin, bunu başqasına söyləyin. Bunu söylərkən fransız zabitinin üzündəki ifadə və danışığının ahəngi bir şeyi göstərirdi. Siz fransız olmasanız da dünyada ən yüksək olan fransız adını aldıqdan sonra bunu heç rədd eləyərsizmi? Zabitin son sualına cavab olaraq Pierre Makar Alekseyeviçin kim olduğunu bir daha izah elədi və bunu da dedi ki, sizin lap qabağınızca bu sərxoş və dəli adam dolu bir tapançanı gizlincə götürüb qaparmışdı. Biz də macal tapıb tapançanı hələ ondan ala bilməmişdik. Sonra Pierre bu iş üstündə onu cəzalandırmamağı zabitdən xahiş elədi. Fransız döşünü qabağa verib şahanə bir hərəkətlə əlini qaldırdı. İndi siz hamısını mənə nəql eləyərsiniz. Adamın öz yerlisinə rast gəlməsi çox xoşdur. Yaxşı, biz bu adama neyniyək? Siz mən ölümdən xilas elədiniz. Siz fransızsınız. Siz istəyirsiniz ki, mən ona əff eləyim. Mən ona əff eləyirəm. O adamı aparın. Fransız zabiti bu sözləri cəld və oddu-oddu söyləyib, onun həyatını ölümdən xilas elədiyi üçün fransız adı verdiyi Pierre'in qoluna girdi və onunla bərabər otağa getdi. Həyətdə olan fransız əskərləri tapança səsini eşidərək dəhlizə girib nə olduğunu soruşdular və müqəssiri cəzalandırmağa hazır olduqlarını bildirdilər. Lakin zabit sərt bir ifadə ilə onlara dedi. Lazım olanda sizi çağırarlar. Əskərlər çıxıb getdilər. Denşik bu arada fürsət tapıb mətbəxə girmişdi. O zabitə yaxınlaşıb dedi. Kapitan, bunların mətbəxində sup və qızardılmış qoyun əti var. Buyurursuz mu gətirim? Kapitan ona belə cavab verdi. Gətir, şərab da olsun. Fransız zabiti Pierre-lə otağa girəndə, Pierre fransız olmadığını bir daha ona söyləməyi özünə borc bildi və bunu kapitana izah eləyib getmək istədi. Lakin fransız zabiti onu getməyə qoymadı. Zabit ölümdən xilas edildiyi üçün Pierre'ə elə bir nəzakət, hörmət, mehribanlıq və həqiqi minnətdarlıq göstərdi ki, Pierre'in daha onun sözünü rədd eləməyə üzü gəlmədi. Onlar girdikləri zalda oturdular.
Pierre Fransız olmadığını sübut eləyərkən aydın görünürdü ki, kapitan belə bir yüksək addan onun niyə boyun qaçırdığını anlaya bilmir. Buna görə də o çiyinlərini sıxaraq dedi ki, əgər siz özünüzü rus göstərmək istəyirsinizsə, qoy belə də olsun. Ancaq mən məni ölümdən xilas elədiyiniz üçün ömrümün axırına kimi sizə minnətdar olacağım və bu minnətdarlıq hissi məni həmişə sizə bağlayacaqdır. Əgər bu adam az da olsa başqalarının hissini anlamaq qabiliyyətinə malik olsaydı və Pierre'in nələr duyduğunu hiss eləsəydi, Pierre yəqin ki onun yanından gedərdi. Lakin onun özündə olan hisslərdən başqa ayrı heç kəsin hissini başa düşməməsi və belə həvəslə söhbət eləməsi Pierre'i məğlub eləyirdi. Fransız Pierre'in çirkli də olsa nazik alt köynəyinə və barmağındakı üzüyə baxaraq dedi. Gizli surətdə ya fransız ya da rus knyazı. Mənim həyatım sizə bağlıdır və mən sizə öz dostluğumu təklif edirəm. Fransız heç vaxt nə təqqiri, nə də göstərilən xidməti unutmur. Mən sizə öz dostluğumu təklif edirəm. Daha mən heç bir şey demirəm. Bu fransızın üzünün ifadəsində, səsində, hərəkətlərində o qədər xoş əhvallıq və nəciblik vardı ki, fransız mənasında. Pierre qeyri-ixtiyari olaraq gülümsəyə-gülümsəyə zabitin uzatdığı əlini sıxdı. Zabit özündən razı bir halda gülümsəyərək dedi, Kapitan Rambal 13. Yüngül Alay, sentyabrın 7-sindəki döyüşə görə fəxri legion kavaleri. O gülümsəyərkən dodaqlarını bığları altında qırışdırdı. İndi siz zəhmət çəkib mənə deyə bilərsinizmi? Mən kimlə belə şirin-şirin söhbət eləmək şərəfinə nail olmuşam? Siz olmasaydınız mən indi sarğı məntəqəsində idim. O dəlinin gülləsini mənim bədənimdən çıxarırdılar. Pierre adını deyə bilməyəcəyini söylədi. Sonra da qızararaq özünə yalandan bir ad uydurmaq, həm də adını söyləyə bilməməsinin səbəbini izah eləmək istədi. Lakin fransız onun sözünü kəsərək dedi. Rica eləyirəm, bəsdir. Mən sizi anlayıram. Siz zabitsiz. Bəlkə də qərargah zabitim. Siz bizim əleyhimizə işləmişsiniz. Bunun mənə dəxli yoxdur. Siz məni ölümdən xilas eləmişsiniz. Bu mənə bəsdir. Mən tamamilə sizin ixtiyarınızdayam. Siz zadəgansınız? Sizin adınız? Mən bundan başqa heç bir şey soruşmuram. Necə dediniz? Cənab Pierre, çox gözəl. Mənə lazım olan da elə budur. Qızarmış qoyun əti, qayğanaq, samavar, araq və fransızların rus ambarından gətirdiyi şərab stol üstünə qoyulduqdan sonra Rambal Pierre-dən bərabər nahar eləməsini xahiş elədi. Elə o saatda sağlam, ac bir adam kimi ac gözlüklə və tez-tez yeməyə başladı. O ağzına qoyduğu tikələri möhkəm dişləri ilə tez-tez çeynəyir, elə bir ucdan da damağını maçıldadaraq deyirdi. Nə gözəl, nə yaxşı. Zabitin üzü qızarıb tərlədi. Pierre də ac idi. O məmnuniyyətlə yeməyə girişdi. Morel deyilən dənşik bir qabda ilıq su gətirib qırmızı şərab şüşəsini onun içinə qoydu. Sonra dadına baxmaq üçün mətbəxdən bir şüşə kvas gətirdi. Bu içki artıq fransızlara məlum idi. Onlar buna limonade de Jochon, donuz limonadı, deyirdilər. Morel də mətbəxtdən tapdığı bu limonade de Jochonu tərifləyirdi. Kapitanın Moskvada əldə elədiyi şərabı vardı. Buna görə də o kvası Morelə verdi. Özü isə bordo şərabı şüşəsini götürüb boğazına kimi salfetkaya bükdü. Həm özünə, həm də Pierre şərab tökdü. Yemək və şərab kapitanı daha da canlandırdı. O ara vermədən danışırdı. Bəli, mənim əzizim, cənab Pierre, o böyrünü göstərdi. Mən o dəlinin gülləsindən xilas eləmişsiniz məni. Mən sizin üçün kilsədə böyük bir şam yandırmağa borcluyam. Kapitan yanağındakı çapıq yerini göstərdi. Bilirsiniz, elə onsuz da mənim bədənimdəki güllələr mənə bəsdir. Budur, onlardan biri Vagram, biri də Smolensk yanında deyib. Bu ayağımdakı görürsüz hərəkət eləmək istəmir. Bu da ayın 7-sində Moskva yanında baş verən böyük vuruşmada olub. Pəh, bu qəribə bir atəş tufanı idi. Siz bizi yamanca çətin işə salmışdınız. Bundan fəxr eləyə bilərsiniz. Vallah bu kozra baxmayaraq o döşündəki xaçı göstərdi. Mən hər şeyi nəzərdən, təzədən
başlamaq istərdim. Bunu görməyənlərə mənim yazığım gəlir. Pierre dedi, mən oradaydım. Fransız sözünə davam elədim. Bu doğrudan mı? Daha yaxşı. Etiraf eləmək lazımdır ki, siz qoçaq düşmənsiz. Böyük istehkam çox böyük dayanmışdı. Bu iş bizə yamanca baha oturdu. Mən 3 dəfə orada oldum. Siz indi məni görən kimi, biz 3 dəfə topları tutduq, 3 dəfə də bizi oyuncaq əskər kimi geri atdılar. Sizin granadirlər çox gözəl vuruşurdu, valla. Mən özüm gördüm. Onların sıraları 6 dəfə sıxlaşdı. Onlar elə hücum eləyirdilər ki, elə bir rəsmi keçidə çıxmışdılar. Çox gözəl xalqdır. Bizim Napolyon kralının belə-belə işlərdə çox böyük təcrübəsi var. Özü çığırıb onlara afərin dedim. Biraz sustuqdan sonra əlavə elədi. Demək siz bizim əskər qardaşlarımızsınız. Cənab Pierre, bu daha yaxşı, daha yaxşı. Vuruşmada qorxunc gözəllərlə nəzakətli. Bax, fransızlar belədir, cənab Pierre. Doğru demirəm. Kapitan o qədər sadə, löv, açıq ürəkli, şən, sadə və özündən razı bir adam idi ki, Pierre sevinclə ona baxaraq az qala özü də ona göz vuracaqdı. Yəqin ki, galant sözü Moskvadakı vəziyyəti kapitanın yadına saldı. Yeri gəlmişkən deyin görüm, bütün qadınların Moskvadan getməsi xəbəri doğrudur mu? Qəribə şeydi, onlar nədən qorxmuşlar? Pierre dedi, ruslar Parisə girsəydilər, fransız qadınları oradan getməzdilər mi? Fransız qəhqəhə ilə gülərək Pierre'in çinindən tutub silkələdi. Bu lap qəribə söz oldu ki, Paris, lakin Paris, Paris. Pierre onun sözünü tamamlayaraq dedi, Paris dünyanın paytaxtıdır. Kapitan Pierre'e baxdı. Onun belə bir adəti vardı. Söhbətin ortasında dayanıb gülər üzlə, mehribanca və diqqətlə adama baxardı. Siz mənə rus olduğunuzu söyləməsəydiniz, mən lap mərc gələrdim ki, siz fransızsız. Sizdə nə isə var, bu... Kapitan bu komplimenti deyib yenə Pierre'a baxdı. Pierre dedi, mən Parisdə olmuşam və bir neçə ilə orada yaşamışam. O saat görünür, o saat görünür. Paris, Paris'i tanımayan adam vəhşidir. Parislini 2 mil uzaqdan tanıyıram. Paris, bu Talma'dır. Deşinua'dır, Poté'dir, Sarbonna'dır, bulvarlardır. O, çıxardığı nəticənin əvvəlkindən zəif olduğunu hiss eləyərək tez əlavə elədi. Bütün dünyada bir Paris. Siz Parisdə olmuş və yenə də Rus olaraq qalmışsınız. Nə olar ki, bundan ötürü mənim sizə olan hörmətim azalmaz. Pierre içdiyi şərabın təsiri altında və ağır fikirlər içində keçirdiyi günlərdən sonra qeyri-ixtiyari olaraq bu şad və xoş təbiətli adamın söhbətindən həzz alırdım. Yenə də sizin xanımların üstünə qayıdaq. Deyirlər, onlar çox gözəl olurlar. Fransız ordusu Moskvada ikən gedib çöllərdə gizlənmək lap axmaq fikirdir. Onlar gözəl bir fürsəti əldən buraxıblar. Sizin kəndlilər heç, mən anlayıram, lakin sizin kəndlilər heç, mən anlayıram, lakin təhsilli adamlar, sizlər bizi bundan yaxşı tanımalıydınız. Biz Viyananı, Berlini, Madridi, Neapolu, Romanı, Varşavanı, dünyanın bütün paytaxtlarını tutmuşuq. Bizdən qorxurlar, lakin bizi sevirlər. Bizi yaxşı tanımaq ziyan verməz. Bir də ki, imperator. Pierre onun sözünü kəsdi. İmperator, deyərək təkrar elədi və üzündə qüssə, utancaqlıq ifadəsi göründü. İmperator alicənablıqdır, mərhəmətdir. İmperator. İmperator haqqında nə demək istəyirdiniz? Dedim axı, imperator alicənablıqdır, mərhəmətdir, ədalətdir, qayda qanundur, dühadır. Bax, imperator bu deməkdir. Bunu sizə mən deyirəm, Rambal deyir. Bu saat siz məni necə görürsünüzsə, 8 il bundan qabaq mən elə bu cür onun düşməniydim. Mənim atam qraf və mühacir idi. Lakin bu adam, bu imperator məni məğlub elədi. O məni valeh elədi, məni özünə tabi elədi. Fransaya əzəmət və şöhrət gətirdi. Mən bunun qabağında dayana bilmədim.
Mən onun nə istədiyini anlayanda, onun bizə şöhrət çələngi hazırladığını görəndə, öz-özümə dedim ki, padişah belə olar, özümü onun ixtiyarına verdim. Nəticəsi də budur. Bəli, əzizim, o həm keçmiş, həm də gələcək əsrlərin ən böyük adamıdır. Pierre özünü itirmiş halda soruşdu. O Moskvadadır? Bunu söylərkən onun üzündə canilərə məxsus bir ifadə vardı. Fransız Pierre'in bu cinayətkar sifətinə baxıb güldü. O, xeyr, o Moskvaya sabah daxil olacaq, deyib sözünə davam elədi. Darvaza ağzından gələn çığırtı səsləri və Morel'in gəlməsi onların söhbətini kəsdi. Morel kapitanı dedi ki, Wirtemburg qusarları gəliblər. Onlar atlarını sizin atlar olan tövləyə bağlamaq istəyirlər. Əsas çətinliyi də ondan irəli gəlirdi ki, qusarlar alman olduqlarından fransızca deyilən sözü başa düşmürdülər. Kapitan onları kiçik zabitin yanına çağırtdırıb sərt bir ifadə ilə hansı alaydan olduğunu və rəisinin kim olduğunu, hansı əsasa görə tutulmuş bir mənzilə tutmaq istədiklərini soruşdu. Fransızcanı pis başa düşən kiçik zabit birinci və ikinci suala cavab verərək hansı alaydan və rəisinin kim olduğunu söylədi. Lakin o son sualı başa düşmədiyindən fransız sözlərini pozuq bir şəkildə alman sözlərinə qataraq dedi ki, mən alayım mənzil işlərinə baxıram. Rəis mənə əmr eləyib ki, hamının mənzilini tutum. Pierre alman dilini bildiyindən Wirtemburg qusarının sözlərini fransızcaya, kapitanın da cavabını alman dilinə tərcümə elədi. Alman deyilən sözü başa düşdü və öz atlarını götürüb getdi. Kapitan eyvana çıxıb uca səslə bəzi əmrlər verdi. O, qayıdıb otağa girəndə Pierre əlləri ilə başını qamarlayaraq yenə də əvvəlki yerində oturmuşdu. Onun üzündən istirab oxunurdu. O doğrudan da bu zaman istirab çəkirdi. Kapitan bayaq otaqdan çıxanda Pierre tək qaldı və birdən ayılaraq necə bir vəziyyətə düşdüyünü dərk elədi. Moskvanın düşmən tərəfindən tutulması, qalibiyyət qazanmış xoşbəxt fransızların Moskvada ağalıq eləməsi, Pierre-i də öz himayələri altına almaları Pierre-ə çox ağır gəlsə də bu an ona istirab verən bu deyildi. Ona istirab verən öz zəifliyini dərk eləməsi idi. Pierre son günlərdə fikrini bir məsələ ətrafında toplayaraq düşünürdü. O, kədərli və qaşqabaqlı idi. Məqsədini yerinə yetirmək üçün belə bir əhval ruhi ona lazımdı. Lakin bir neçə stəkan şərab və bu xoş təbiətli adamla söhbət eləmək onun ürəyini açmışdı. Tapança, xəncər və kəndli çuxası hazır edilmişdi. Napoleon sabah Moskvaya gəlirdi. Pierre yenə də bu xəbis adamı öldürməyi xeyirli və ləyaqətli bir iş hesab eləyirdi. Lakin indi hiss eləyirdi ki, bunu eləyə bilməyəcəkdir. Nə üçün bunu özü də bilmirdi. Ancaq deyəsən duyurdu ki, öz niyyətini yerinə yetirməyəcəkdir. O, öz zəifliyi ilə mübarizə eləyirdi, lakin buna üstün gələ bilməyəcəyini, ilk adama rast gələn kimi ölüm, intiqam və özünü fəda eləmək haqqında əvvəlki tutqun fikirlərinin tamamilə məhv olduğunu dumanlı bir şəkildə hiss eləyirdi. Kapitan azca axsiya-axsiya və fit çala-çala otağa girdi. Fransızın söhbəti əvvəl Pierre-i əyləndirdiyi halda indi ona iyrənc görünürdü. İndi onun fitlə çaldığı nəğməsi də, yerişi də, hərəkəti də, bığlarının burması da hər şeyi Pierre-i təhqir eləyirdi. Pierre düşünərək öz-özünə deyirdi, mən bu saat gedəcəyəm, ondan daha bircə kəlmə də danışmayacağam. Lakin o yenə də öz yerində oturub qalmışdı. Qəribə bir zəiflik hissi onu bu yerə bağlamışdı. O gedmək istəsə də qalxıb gedə bilmirdi. Kapitan sağ bayaqından da şən görünürdü. O, iki dəfə otaqda o baş bu başa getdi. Onun gözləri şıllayır, bığları azca tərpənirdi. Sanki o qəribə bir şey düşünərək öz-özünə gülümsüyürdü. Birdən o Pierre-ə döndü. Wittenberglilərin bu polkovniki çox gözəl adamdı. O, almandı, alman da olsa əntiqə oğlandı. Ancaq ki, almandı. Kapitan Pierre-in qabağında oturdu. Yeri gəlmişkən soruşum, demək siz almanca bilirsiniz? Pierre kirmişcə ona baxdı. Almanca sığınacaq yerinə nə deyirlər? Pierre, asile deyə təkrar elədi. Sığınacaq yeri, sığınacaq yerinə almanca Unterkunft deyirlər. Kapitan şübhəli halda cəld soruşdu. Necə dediniz?
Pierre dediği sözü tekrar eledi. Unterkunft. Kapitan, Unterkopf diyerek güler yüzle bir neçe saniye Pierre'e baktı. Bu Almanlar laf axmadılar. Doğru demirəm mi, Monsieur Pierre? Kapitan şen bir halda çığırdı. Bu Moskva bordosundan bircə şişə də içək elə deyilmi? Morel bizə bir şişə də qızdırar, Morel! Morel şam və bir şişə də şərab gətirdi. Kapitan şam işığında Pierre'ə baxdı və görünür Pierre'in üzündə ifadə olunan kədər onu heyrətə saldı. Rambal Pierre'in halına ürəkdən acıyaraq ona yaxınlaşdı. Pierre sarı əyilib qoluna toxuna-toxuna dedi. Siz niyə belə qəmlisiz? Bəlkə mən sizi kədərləndirdim? Yoxsa məndən narazısız? Bəlkə vəziyyətə görə? Pierre cavab verməyib mehribanca fransızın gözlərinə baxırdı. Kapitanın onun dərdinə qalması Pierre'in xoşuna gəlirdi. Valla öz həyatımdan sizə borclu olduğum bir yana dursun. Sizlə dost olduğumu da hiss eləyirəm. Bunun qabağında mən sizə necə bir yaxşılıq eləyə bilərəm? Nə istəyirsiniz deyin, mən hazıram. Sizin üçün lap ölümə də getməyə hazıram. Mən bunu sizə əlimi ürəyimin üstünə qoyub deyirəm. Son sözləri o əlini döşünə vura-vura söylədi. Pierre Merci dedi. Kapitan sığınacağa almanca nə deyildiyini bilərkən Pierre'ə necə baxmışdısa indi də elə diqqətlə baxdı və birdən üzü güldü. O iki stəkan şərab tökə-tökə şən bir halda çığıraraq dedi. Ba, elə isə bizim dostluğumuzun şərəfinə içirəm. Pierre stəkanı götürüb şərabı içdi. Pambal da özününkünü içib Pierre'in əlini bir də sıxdı və düşüncəli, malxulyalı bir halda stola dirsəkləndi. O uzun bir hadisə danışmağa hazırlaşan bir adam kimi yeknəsək və kədərli bir səslə dedi. Bəli, əzizim, şərxi fələk belədir. Kim deyə bilərdi ki, mən Bonapartın, biz vaxtı ilə onu belə deyərdik. Bəli, mən Bonapartın dragunlar hissəsində əskər və kapitan olacağım. Lakin indi mən onunla bərabər Moskvadayam. Əzizim, mən sizə deməliyəm ki, bizim familiyamız Fransanın ən qədim familiyalarından biridir. O bir fransız yüngüllüyü və sadəlövlüyü ilə öz əcdadının tarixini, uşaqlıq, gənclik və cavanlıq dövrünü, bütün qohumluq və ailə əlaqələrini, nə kimi bir əmlaka malik olduqlarını nağıl elədi. Əlbəttə, mənim yazıq anam onun söhbətində mühüm bir rol oynayırdı. Sonra o canlanaraq əlavə elədi. Lakin bunlar hamısı ancaq həyatın müqəddiməsidir. Onun cövhəri isə sevgidir. Sevgi, elə deyilmi, Monsieur Pierre? Bir stəkanda. Pierre bir stəkanda şərab içib, yenə stəkanını doldurdu. Ah, qadınlar, qadınlar. Kapitan şəhvət ehtirası ilə parıldayan gözləri ilə Pierre'ə baxaraq sevgidən və öz sevgi maceralarından danışmağa başladı. Onun bu cür sevgi maceraları çox olmuşdu. Zabitin özündən razı olduğunu ifadə edən qəşəng üzünə və böyük bir həvəslə danışmasına baxdıqda buna asanlıqla inanmaq olardı. Rambalın bütün sevgi maceraları murdarcasına bir mahiyyətdə idi. Fransızlar isə sevginin gözəlliyini və poeziyasını ancaq bunda görürlər. Bundan belə kapitan öz sevgi maceralarını elə bir səmimiyyətlə və inamla söyləyirdi ki, sanki sevginin bütün gözəlliyini yalnız o duymuş və o dərk eləmişdi. Qadınları da elə cəlb edici bir şəkildə təsvir eləyirdi ki, Pierre ona maraqla qulaq asırdı. Aydın görünürdü ki, fransızın bu qədər həsrətini çəkdiyi sevgi, nə Pierre'in vaxtı ilə arvadına qarşı duyduğu adi və sadə bir sevgi, nə də Pierre'in Natasha'ya qarşı duyduğu və öz təsəvvüründə şişirtdiyi romantik sevgiydi. Rambal bu cür sevgilərə eyni dərəcədə nifrət eləyirdi. Bunlardan birini o, arabaçılar sevgisi, axmaqlar sevgisi adlandırırdı. Fransızın pərəstiş elədiyi sevgi isə əsasən qadınlara qeyri-təbii əlaqə bəsləməkdən, güya hisslərə başlıca gözəllik verən eybəcər halların kombinasiyasından ibarətdir. Kapitan 35 yaşlı füsünkar bir markiz arvadına, eyni zamanda bu füsünkar markizanın 17 yaşlı gözəl, məsum qızına olan sevgisini nağıl elədi.
Ana ilə qız arasında gedən alicənablıq mübarizəsi belə bir nəticə ilə qutarar. Ana öz sevgisindən keçərək, qızını öz oynaşına arvadlığa təklif eləyir. Bu çoxdanın xatirələri olsa da, kapitanı hələ indi də həyəcanlandırırdı. Sonra o arvadın ərinin oynaş rolünü, o oynaşsa ər rolünü oynadığı bir hadisəni də nağıl elədi. Bundan başqa, Unterkunft deyilən, kişiləri kələm şorbası yiyən cavan qızları isə son dərəcə sarışın olan Almaniyadan və Almaniya xatirələrindən də bir neçə gülməli epizod söylədi. Onun söylədiyi son epizod Polşada olmuşdu. Kapitan bunu söylərkən üzü qızarmışdı. Əllərini də tez-tez yelləyirdi. Bu hadisə yaxın zamanda olmuşdu. O, bir palyaqı ölümdən xilas eləyir. Ümumiyyətlə, kapitanın nağıl elədiyi hadisələrdə adam ölümdən xilas eləmək halları tez-tez olurdu. Palyaq da öz füşünkar arvadını, öz qəlbi ilə Paris qadını olan, qadını olanı ona tapşırıb, özü fransız ordusuna qulluğa girir. Kapitan bundan son dərəcə məmnun olur. Füçünkər palyaq qadını ona qoşulub qaçmaq istəyir. Lakin kapitan alicənablıq göstərərək arvadı ərinə qaytarır və qaytararkən ona bu sözləri deyir. Mən sizin həyatınızı xilas elədim və sizin namusunuzu xilas eləyirəm. Kapitan bu sözləri söylərkən gözlərini silib silkələndi. Sanki o bu hadisəni xatırlarkən onu bürüyən zəifliyi özündən rədd eləmək istəyirdi. Pierre kapitanın sözünü dinləyərək içdiyi şərabın təsiri altında çox vaxt axşamdan xeyli keçəndən sonra da belə olur, onun bütün söylədiklərinə diqqət eləyir, dediyinin hamısını anlayır, eyni zamanda hardansa xəyalına gələn öz şəxsi xatirələrini izləyirdi. Fransızın sevgi haqqında söylədiklərini dinlərkən, birdən Natasha'ya olan sevgisi onun yadına düşdü və bu sevgini xəyalında canlandıraraq Rambal'ın söylədikləri ilə müqayisə elədi. Kapitan öz söhbətində vəzifə ilə sevgi arasında olan mübarizədən bəhs eləyərkən, Pierre Sukharev qülləsi yanında sevdiyi qıza rast gəldiyini bütün təfərrüatı ilə xatırladı. Onda bu təsadüf Pierre'ə təsir bağışlamamışdı. Lakin indi ona elə gəlirdi ki, bu təsadüf çox mühüm, çox şairanə bir təsadüf imiş. İndi o Natasha'nın dediyi Pyotr Kriliç bura gəlin mən sizi tanıdım sözlərini eşidir. Onun gözlərini, üzündəki təbəssümünü, başındakı yol ləçəyini, ləçəyi altından çıxan bir çəngə saçını görürdü. Və bütün bunlar ona ürəyi riqqətə gətirən, könül ofsunlayan bir şey kimi görünürdü. Kapitan füsünkar palyaq qadını haqqında olan söhbətini qutardıqdan sonra Pierre'ə belə bir sual verdi. Siz də heç arvadın qanunu ərinə duyduğunuz sevgi və həsəd naminə öz sevginizi qurban vermisiniz? Pierre başını qaldırdı və onu məşğul eləyən fikirləri söyləmək üçün bir zərurət hiss elədi. O qadına olan sevgini bir qədər başqa cürə anladığını izah eləməyə başladı. Dedi ki, mən həyatımda ancaq bir qızı sevmişəm, yenə də onu sevirəm. O qız da heç vaxt mənim olmayacaq. Gör ha, kapitan dedi. Sonra Pierre dedi ki, mən o qızı cavan yaşlarımdan sevirdim. Lakin onun haqqında mən heç düşünməyə də cəsarət eləmirdim. Çünki o çox cavan, mən də qeyri-qanuni doğulmuş, adsız, rütbəsiz bir oğlandım. Sonra mənim adım və dövlətim oldu. Lakin yenə də onun haqqında düşünməyə cəsarət eləmədim. Çünki ona dindən artıq sevirdim. Onu bütün dünyanın fövqündə və özümdən çox-çox yüksəkdə tuturdum. Pierre söhbətinin bu yerində siz bunu başa düşürsünüz, deyə kapitana sual verdim. Kapitan əlini yellədi. Bununla o, mən başa düşməsəm də rica eləyirəm, siz söhbəti davam elətdirin, demək istəyirdi. Zabit yavaşçadan dedi, platonik sevgi buludlar. Pierre'in dili açılmışdı. Bu da ya onun içdiyi şərabdan, ya açıq danışmaq ehtiyacını hiss eləməkdən, ya haqqında danışdığı adamları bu fransızın tanımadığını və bundan sonra da tanımayacağını bildiyindən, ya da elə bunların hamısından idi. Pierre işıldayan gözləri ilə uzaqlara baxaraq öz evlənməyini, Natasha'nın onun ən yaxşı bir dostunu sevməsini, xəyanət eləməsini, özünün də Natasha'ya olan səthi, sadə əlaqəsini nağıl elədi. Rambal'ın verdiyi suallara cavab olaraq, o kübar cəmiyyətində nə kimi bir mövqeyi tutduğunu, hətta adını da açıb söylədi. Halbuki əvvəl bunları gizlədirdi.
Pierre'in danışdıqlarından kapitanı ən çox heyrətə salan bu oldu ki, o çox dövlətlidir. Moskvada iki malikanəsi var və bunların hamısını ataraq adını, mənsəbini gizləyib Moskvada qalıb. Onlar qalxıb küçəyə çıxanda gecədən xeyli keçmişdi. Hava işıq və isti idi. Evin sol tərəfində Petrovkada, Moskvada ilk başlanan yanığının şəfəqi sağ tərəfdə yüksəkdə, təzə ay ayın da qarşı tərəfində, Pierre'in qəlbində sevgi ilə bağlı olan quyruqlu ulduz görünürdü. Gerasim aşbaz qadın və iki fransız darvaza qabağında durmuşdu. Onlar bir-birinin başa düşmədiyi dildə danışaraq gülüşürdülər. Onlar şəhərin üstündə görünən yanğın şəfəqinə baxırdılar. Belə böyük bir şəhərdə uzaqda olan bu kiçik yanğın heç də qorxulu deyildi. Pierre ulduzlu göyə, aya, quyruqlu ulduza və yanğın şəfəqinə baxaraq qəlbində fərəhli bir riqqət duydu. Gör nə yaxşıdır, daha mənə nə lazımdır, deyə düşündü. Birdən o öz niyyətini yadına saldı, başı gicəlləndi, özünü pis hiss elədi. Yıxılmamaq üçün həyətin hasarına sökəndi. Pierre öz təzə dostu ilə vidalaşmayıb, məhz addımlarla darvazadan uzaqlaşdı. Öz otağına qayıdıb divana uzandı və dərhal yuxuya getdi. Moskvadan qaçan əhali, geri çəkilən qoşun müxtəlif yollardan və müxtəlif hisslə sentyabrın ikisində gecə görünən ilk yanğın şəfəqinə baxırdı. Həmin bu gecə Rostovgilin arabaları və ekipajları Moskvadan 20 verst aralıda Mtişidə dayanmışdı. Onlar sentyabrın birində Moskvadan çox gec çıxdıqlarından, yol araba və qoşunla nod olduğundan, bir çox şeydə yaddan çıxdığı üçün onları gətirməyə adam göndərildiyindən, gecə Moskvanın 5 kilometrliyində qalmağı qərar alıb. Onlar səhər yuxudan gec durublar, yolda yenə də o qədər dayana-dayana getmişdilər ki, ancaq axşam saat 10-da gəlib böyük mutişiyə çatmışdılar. Rostovgil və onlarla gələn yaralılar bu böyük kəndin evlərində yerləşdilər. Rostovgilin nökərləri və sürücüləri, yaralıları, gəncləri və ağalarını rahatlayıb çörək yedilər, atlara yem verib eyvana çıxdılar. Qonşu daxmada Rayevskinin biləyi yaralı adyudantı yerləşdirilmişdi. Yarası çox bərk ağrıdığından o dayanmadan zarıldayırdı. Onun bu zarıltısı payız gecəsinin qaranlığında qorxunc bir halda səslənirdi. Birinci gecə bu adyudant Rostovgilin düşdüyü evin həyətində yatmışdı. Qrafinya deyirdi ki, bu zarıltı səsindən mən bütün gecəni heç gözlərimi də yuma bilmədim. Mtişidə bu yaralıdan uzaq olmaq üçün Qrafinya pis bir evə keçdi. Nökərlərdən biri gecənin qaranlığında qapı qabağında duran hündür karetin üstündən başqa bir yanğının kiçik şəfəqini gördü. Bir yanğının işığı çoxdan görünürdü. Hamı da bilirdi ki, bu yanan Mamanov kazaklarının oddadığı kiçik Mtişidi. Denşik dedi, uşaqlar bu ayrı yanğındır. Hamı bu yanğın şəfəqinə baxdı. Dedilər axı, kiçik Mtişini Mamanovun kazakları yandırıblar. Düzdür, ancaq bu Mtişi deyil, ondan uzaqdadır. Bir əməlli bax, elə bil ki, Moskvadadır. Nökərlərdən ikisi eyvandan düşüb karetə girdi və karetin piləkəni üstündə çömətmə oturub yanığını şəfəqinə baxdı. Bu sol tərəfdədir. Necə ki, Mtişi, bax, oradadır, amma bu obri tərəfdədir. Bir neçə adam da onların yanına getdi. Onların biri dedi, gör necə də alov qalxır. Ağalar, bu yanığın Moskvadadır, ya Suşevskaya, ya Rogojskayadadır. Heç kəs onun sözünə cavab vermədi. Bura yığışan adamlar uzaqdan görünən bu yeni yanğının alovuna xeyli kirimişcə baxdılar. Qraf komardineri ona belə deyirdilər, qoca Danila Terentiç onlara yaxınlaşıb Mişkanın üstünə çığırdı. Sən burada neynirsən aramzada? Qraf çağırır, bir də baxıb görər ki, heç kəs yoxdur, ged paltarları yığışdır. Mişka dedi, mən indicə suya getmişdim. Lakələrdən biri qoca komardinerdən soruşdu. Danila Terentiç, siz necə bilirsiniz, bu yanğın işığı elə bil Moskvanın üstündədir. Danila Terentiç ona cavab vermədi, yenə də hamı xeyli sustu. Yanğın şəfəqi get-gedə genişlənirdi. Kimsə yanından dedi, Allah özün dada yet. Bir bax, gör necə artır, ilahi, odalov lap göyə çalır.
Perverdigara, bizə yazığın gəlsin. Söndürərlər. Bu vaxta da ki, susan Danilo Tenent için səsi eşidildi. Kim söndürəcək? O sakit və ağır-ağır danışırdı. Moskvada da özüdür ki, var, qardaşlar, ağdaş. Birdən komardinerin səsi qırıldı. Və o, içini çəkə-çəkə qoca sayığı ağlamağa başladı. Sanki ora yığışanlar hamısı bu görünən yanğın şəfəqinin mənasını anlamaq üçün elə bunu gözləyirdi. Elə o saat kimi ah çəkdi, kimi dua eləməyə başladı, qrafın qoca komardineri isə içini çəkə-çəkə ağlayırdı. Komardiner gəlib Moskvanın yandığını qrafa xəbər verdi. Qraf xalatını giyib bayra çıxdı. Hələ paltarını soyunmamış Sonya da, Madame Skuş da qrafla bərabər getdi. Otaqdanca Natasha ilə Grafinya qaldı. Petya ailə içərisində yox idi. O Troitsaya yola düşən öz alayla getmişdi. Grafinya Moskvanın yanması xəbərini eşidib ağladı. Natasha isə gözlərini bir yerə zilləyərək rəngi qaçmış halda ikonalar altındakı taxt üstündə oturmuşdu. Gələndən bəri o həmin bu taxt üstündə oturub qalmışdı. Atasının sözünə o heç bir əhəmiyyət vermədi. Üç ev o yandan yaralı adyutantın fasiləsiz iniltisi gəlirdi. Natasha diqqətlə ona qulaq asırdı. Sonya üşümüş və qorxmuş halda həyətdən qayıtdı. Heç belə də dəhşət olar. Mən elə düşünürəm ki, bütün Moskva yanır. Elə bir yanğın şəfəqi görünür ki, adamı dəhşət alır. Sonya yəqin ki, Natasha'nı əyləndirmək üçün əlavə elədi. Natasha bir bax pəncərədən nə görünür? Lakin Natasha Sonya'ya elə baxdı ki, sanki ona nə deyildiyini başa düşmürdü. Sonra yenə də gözlərini sobanın bucağına zillədi. Sonya ona Knyaz Andrey'in yaralandığını və onlarla bərabər getdiyini söyləyəndən bəri Natasha belə donmuş kimi hərəkətsiz bir vəziyyətdə idi. Sonya bunu Natasha'ya nə üçün söyləmişdi, bu da aydın deyildi. Grafinya həm buna təəccüb eləmiş, həm də çox narazı olmuşdu və bunun üstündə Sonya'ya acıqlanmışdı. O çox nadir hallarda bu cür acıqlanardı. Sonya ağlayaraq üzr istəmişdi. İndi isə sanki öz təqsirini yumşaltmaq üçün o Natasha'nın qılığına girirdi. Natasha bir bax gör necə bərk yanır. Natasha soruşdu, nə yanır? Hə, Moskva yanır. Sanki o Sonya'nı özündən incitməmək, həm də ondan yaxa qutarmaq üçün başını pəncərəyə sarı uzadıb baxdı. Lakin elə baxdı ki, bundan o heç bir şey görə bilməzdi. Sonra yenə də əvvəlki vəziyyətdə oturdu. Sən axı görmədin. Natasha rahat buraxılmaq istədiyini bildirən yalvarıcı bir səslə dedi. Yox, gördüm, vallah gördüm. Grafinya da, Sonya da başa düşürdü ki, Moskvanın yanması nə qədər böyük bir hadisə olsa da, Natasha üçün bunun əhəmiyyəti yoxdur. Qraf yenə də ara kəsmənin dalına gedib uzandı. Grafinya Natasha'ya yaxınlaşdı. Qızı xəstə olarkən həmişə elədiyi kimi, yenə də əlinin dalını onun başına qoydu. Sonra sanki qızdırması olub olmadığını bilmək üçün, dodaqlarını onun alnına toxundurdu və qızını öpdü. Yoxsa üşüyürsən? Sən bütün titriyirsən, uzansana. Natasha uzanım, hə, yaxşı uzanaram, bu saat uzanaram, dedi. Bugün səhər Sonya Knyaz Andrey'in ağır yaralı olduğunu və onlarla bərabər getdiyini Natasha'ya söylərkən, Natasha ilk dəqiqələrdə ancaq Knyaz Andrey hara gedir, necə gedir, yarası təhlükəlidirmi, onu görmək olarmı, deyə suallar vermişdi. Lakin ona deyəndə ki, sən Knyaz Andrey'i görə bilməzsən, o ağır yaralıdır, ancaq həyatı təhlükə altında deyil, görünür o buna inanmamışdı. Və nə qədər soruşsa da, ona eyni cavablar veriləcəyini yəqin eləyərək, daha sual verməmiş və danışmamışdı. Natasha bütün yol uzunu karetin küncündə hərəkətsiz bir halda oturub, gözlərini geniş açaraq bir nöqtəyə zilləmişdi. Grafinya bu geniş açılan gözlərin mənasını bilir və bundan çox qorxurdu. Natasha indi də eyni vəziyyətdə taxt üstündə oturmuşdu. O nə isə düşünürdü, nə isə qət eləyirdi və yaxud öz ağlında qət eləyib qutarmışdı. Grafinya bunu bilirdi, lakin bu qət edilən şeyin nə olduğunu bilmirdi. Bu da onu qorxudur, ona əzab verirdi. Natasha, əzizim, soyun, mənim yerimdə yat. Təkcə Grafinya üçün çarpayda yer salınmışdı. Madmazel Skuş və xanım qızlar döşəmədə ot üstündə yatmalıydılar. Natasha hiddətlə, yox ana, mən burada ot üstündə yatacağım deyib pəncərəyə sarı getdi və pəncərəni açdı.
Adjutantın iniltisi açıq pəncərədən daha aydın eşidilirdi. Rütubətli payız gecəsiydi. Natasha başını pəncərədən bayra çıxarıb hönkürtü ilə ağlamağa başladı. Grafinya onun nazik boynunun titriyərək pəncərənin çərçivəsinə toxunduğunu görürdü. Natasha bilirdi ki, iniltiyən Knyaz Andrey deyil. O bilirdi ki, Knyaz Andrey də onları olduğu həyətdə, dəhlizin o tərəfindəki daxmada yatır, lakin bu arası kəsilməyən dəhşətli inilti onu ağlamağa məcbur elədi. Grafinya ilə Sonya bir-birinə baxdı. Grafinya əlini ehtiyatla Natasha'nın çiğninə toxunduraraq dedi, uzan əzizim, uzan gülüm, de uzan da. Natasha elə, hə, mən bu saat uzanaram dedi və tələsə-tələsə yubqasının ilgəylərini qıra-qıra soyunmağa başladı. O paltarını çıxarıb koftasını geydi, bardaş qurub döşəməyə sərilmiş yatağında oturdu, qısa, nazik hörüklərini çiyni üstündən qabağa atıb təzədən hörməyə başladı. O nazik, uzun barmaqları ilə hörüklərini cəld və məharətlə açıb hörür və bağlayırdı. Bu zaman onun başı verdiş edilmiş bir hərəkətlə o tərəf bu tərəfə dönür, həyəcanla parıldayan gözləri isə geniş açılmış halda bir nöqtəyə zillənib qalırdı. Natasha gecə paltarını geyib qurtardıqdan sonra yavaşca qapının qırağında, ot üstündə salınmış döşəyağının üstündə oturdu. Sonya, Natasha, sən ortada uzan, dedim. Natasha, yox, mən burada uzanacağım, dedi. Divzanın da, deyə darıxmış halda əlavə elədi və üzü qoyulu balışın üstünə düşdü. Grafinya, Mademoiselle Scooch və Sonya tələsə-tələsə soyunub uzandılar. Otaqda yalnız bir çıraq yanırdı, lakin bayır iki verstlikdə Maliyemitişidə olan yanığından ışıqlanmışdı. Mamanovun kazaklarının dağıtdığı meyxanadan, tinlən və küçədən cəmatın çığırtısı gəlir, bir tərəfdən də adyudantın arası kəsilməyən iniltisi eşidilirdi. Natasha həm bayırdan gələn, həm də otaqdakı səslərə xeyli qulaq asaraq yerindən tərpənmədi. O əvvəl anasının dua elədiyini və ah çəkdiyini, onun altındakı çarpayının cırıldığını, Mademoiselle Scooch'un Natasha'ya tanış olan fit verə-verə xoruldamasını, Sonya'nın asta-asta nəfəs almasını eşitdi. Sonra Grafinya Natasha'nı səslədi. Natasha ona cavab vermədi. Sonra yavaşca Grafinya'ya dedim, deyəsən yatıb ana. Grafinya biraz sustuqdan sonra Natasha'nı bir də çağırdı, lakin bu dəfə ona heç kəs cavab vermədi. Biraz sonra Natasha anasının sakit-sakit nəfəs aldığını eşitdi. Natasha'nın kiçik yalın ayağı adyalın altından çıxıb çılpaq döşəmə üstündə üşüyürdü. Buna baxmayaraq o heç tərpənmirdi. Bir cırcırama hamıya qalib gəldiyini bayram eləyirmiş kimi hardaysa cırıldadı. Uzaqda bir xoruz banladı. Biri də yaxında onun səsinə səs verdi. Meyxanadan gələn çığırtılar kəsildi. Yalnız adyudantın iniltisi eşidilirdi. Natasha başını yerindən qaldırıb pıçıltı ilə soruşdu. Sonya, yatmısan, ana? Ona cavab verən olmadı. Natasha yavaş-yavaş və ehmalca ayağa qalxdı, xaç vurdu, yalın ayağının ensiz və yumuşaq pəncəsini astaca çirkli, soyuq döşəmə üstünə qoydu. Döşəmə taxtası cırıldadı. Natasha pişik balası kimi tez-tez ayaqlarını artaraq bir neçə addım yürüdü, qapının soyuq dəstəyindən yapışdı. Ona elə gəlirdi ki, ağır bir şey müntəzəm surətdə bütün divarlara dəyərək səslənir. Lakin bu səs onun qorxudan donan, dəhşətdən və sevgidən çırpınan, parçalanan qəlbinin döyüntüsüydü. Natasha qapını açıb, ayağını dəhlizin soyuq və rütubətli torpağı üstünə qoydu. Soyuq onu gümrahlaşdırdı. Yalın ayağı ilə yerdə adam yatdığını hiss eləyərək onun üstündən keçdi. Knyaz Andrey'in yatdığı daxmanın qapısını açdı. Daxma qaranlıq idi. Yuxarı başda, küncdəki çarpayının yanında, taxt üstündə əriyib böyük bir göbələk şəklinə düşmüş şam yanırdı. Çarpayda kimsə yatmışdı. Natasha hələ səhər Knyaz Andrey'in yaralandığını və burada olduğunu eşidəndə mütləq onu görməyi qərara almışdı. O bunun nə üçün lazım olduğunu bilmirdi. Lakin bu görüşün məşəqqətli bir görüş olacağını bilirdi. Buna baxmayaraq Natasha görüşün zəruri olduğuna inanmışdı. Natasha bütün gün ancaq bu ümidlə yaşadı ki, gecə Knyaz Andrey'i görəcək. Amma indi vaxt gəlib yetişəndə Knyaz Andrey'in görmək fikri onu dəhşətə saldı.
O nə kökə düşüb, ondan nə qalıb? Bəlkə oyunda ayudantın susmaq bilməyən iniltisi kimidir? Elədir, o lap bu cürdür. Knyaz Andrey Natasha'nın təsəvvüründə bu dəhşətli iniltinin bir mücəssəməsi idi. Natasha küncdəki çarpayı üstündə nə olduğu bilinməyən bir şey gördükdə, onun adyal altından qalxan dizlərini, çiyinləri hesab elədi və dəhşətli bir bədən təsəvvür eləyərək dəhşət içində dayandı. Lakin qarşı salınmaz bir qüvvə onu irəliyə çəkirdi. Natasha ehmalca iki addım ataraq balaca, dolu bir otağın ortasında dayandı. Otaqda ikonalar altında, taxt üstündə başqa bir adam yatırdı. Bu, Timoxin idi. Döşəmə üstündə də iki adam uzanmışdı. Bunlar da həkimlə komardiner idi. Komardiner başını qaldırıb nə isə pıçıldayırdı. Timoxin yaralı ayağının ağrısından yata bilmirdi. O, ağ köynəkli, koftalı, başına gecə ləçəyi bağlamış bir qızın bu qəribə gəlişinə təəccüb eləyir, ona diqqətlə baxırdı. Kamardinerin yuxulu, həm də qorxmuş halda nə istəyirsiz, niyə gəlmisiz sözləri Natasha'nı bucaqda yatan şeyə daha tez yaxınlaşmağa məcbur elədi. O, nə qədər adama oxşamasa da, nə qədər qorxunc olsa da, Natasha onu görməli idi. O, kamardinerin yanından ötüb keçdi. Şamın əriyib yanına yapılmış qırıntısı düşdü. Natasha Knyaz Andreyi aydınca gördü. O, əllərini adyalın üstünə qoyaraq uzanmışdı. Natasha əvvəllər Knyaz Andreyi necə görmüşdüsə, o indi də elə idi. Knyaz Andrey yenə də əvvəlki kimi idi, lakin onun solğun bənizi, Natasha'ya fərəhlə zillənmiş parlaq gözləri, xüsusilə üç köynəyinin yaxası altından çıxan uşaqcasına zərif boynu ona məsumanə və uşaqcasına bir görünüş verirdi. Natasha hələ indiyə kimi onu belə görməmişdi. O, Knyaz Andreyə yaxınlaşdı. Cəld, çevik və gənclik coşğunluğu duyulan bir hərəkətlə onun qarşısında diz çökdü. Knyaz Andrey gülümsəyərək əlini ona uzatdı. Knyaz Andreyin Borodino çölündəki sarğı məntəqəsində özünə gəldiyi vaxtdan 7 gün keçirdi. Bu müddət ərzində o, demək olar ki, həmişə bayğın halda olurdu. Onunla bərabər gedən həkimin fikrincə, Knyaz Andreyin həmişə qızdırma içində olması və yaralanmış bağırsağının iltihablaşması onu həlak eləməli idi. Lakin Knyaz Andrey yaralandığının 7-ci günü iştahla, çayla bir parça çörək yedi və həkim gördü ki, onun qızdırması azalıb. Səhər tezdən o özünə gəldi. Moskvadan çıxandan sonra ilk gecə hava isti olduğundan Knyaz Andreyi kalyaskadan götürmədilər. Gecəni o kalyaskada keçirdi. Lakin Mtişidə o özü kalyaskadan götürülüb evə aparılmasını tələb elədi və çay istədi. Knyaz Andreyi evə aparanda ağrının təsirindən o bərk inildədi və yenə də huşunu itirdi. Onu səfər çarpayısına qoyduqdan sonra gözləri yumulu halda o xeyli hərəkətsiz qaldı. Sonra Knyaz Andreyi gözlərini açıb yavaşca pıçıldayaraq dedi, çay nə oldu? Belə xırda bir şeyin onun yadında qalması həkimi son dərəcə təəccübləndirdi. O Knyaz Andreyin nəbzini yoxladı. Baxdı ki, nəbzi əvvəlkindən yaxşı vurur. O buna həm təəccüb elədi, həm də bundan narazı qaldı. Ona görə narazı qaldı ki, öz təcrübəsindən Knyaz Andreyin yaşamayacağını bilirdi. Knyaz Andrey indi ölməsə bir qədər sonra daha böyük əzabla öləcəkdi. Knyaz Andreyin alayından olan və Borodino vuruşmasında ayağından yaralanan qırmızı burun mayor Timoxin də Moskvada onlara qoşulmuşdu. Bundan başqa bir həkim, Knyazın komardineri, sürücüsü və iki denşiki onlarla gedirdi. Knyaz Andreyə çay verdilər. O, bərk susamış adam kimi çayı içir, qızdırmadan parıldayan gözləri ilə qabaq tərəfdəki qapıya baxır, sanki nəyi sanlamağa və yada salmağa çalışırdı. Daha istəmirəm, Timoxin burdadır, deyə Knyaz Andrey soruşdu. Timoxin taxtın üstündə ona tərəf süründü. Mən burdayam, zati aliləri. Yaran necədir? Mənimki pis deyil, bəs siz necəsiz? Knyaz Andrey yenə də nəyisə yadına salırmış kimi fikrə getdim. Mənə bir kitab lazımdır, tapmaq olar. Necə kitab? İncil. Mənim yoxumdur. Həkim kitabı tapıb gətirəcəyini vəd elədi və Knyaz Andreydən nə hiss elədiyini soruşmağa başladı. Knyaz Andrey həkimin bütün suallarına könülsüz də olsa, ağıllı başlı cavab verdi.
Sonra narahat olduğunu ve yanının bərk ağrıdığını söyleyerek altına baloş koyulmasını xayiş elədi. Həkim ve komardiner Knyaz Andrey'in üstüne salınmış şineli götürdüler. Onun yarasından gelen üfunetli iyilenmiş ət koxusundan üzlerini kırıştırarak o korkunç yere bakmaya başladılar. Neyse həkimin heç hoşuna gelmedi. Neyse o təzədən düzeltti. Knyaz Andrey'i elə çevirdi ki, o yenə inildədi. Ağrıdan yenə şuurunu itirib sayıqlamağa başladı. O elə hey deyirdi ki, kitabı tez getirsinler ve başının altına koysunlar. Knyaz Andrey sayıqlayaraq yazıq-yazıq deyirdi. Sizin için bunu tapıb getirməyə nə var axı? Bu kitab məndə yoxdur. Rica edirəm onu tapan, bir dəqiqəliyə başımın altına koyun. Həkim əlini yumaq üçün dəhlizə çıxdı. O əlinə su tökən komardinerə deyirdi. Siz nə vicdansızsız, bircə dəqiqə baxmamışam. Bu elə bir ağrıdır ki, mən təəccüb eləyirəm. O buna necə dözür? Komardiner deyirdi. Biz deyəsən onun altına balış qoymuşduq. Ya Həzrəti İsa, dağda yet. Knyaz Andrey harda olduğunu, başına nələr gəldiyini ilk dəfə anladı. Həm də yaralandığı, kaleska mit işi də dayananda daxmaya aparılmasını xayiş eləməsi yadına düşdü. Sonra isə ağrıdan bayılıb bir də çay içdiyi daxmada özünə gəldi. Burada o başına nələr gəldiyini bir daha xatırladı və sarğı məntəqəsində olan bir hadisəni daha canlı təsəvvür elədi. Onda sevmədiyi bir adama əzab çəkdiyini görərək, Knyaz Andreyin ağlına ona xoşbəxtlik vəd edilən yeni bir fikir gəlmişdi. Həmin o fikir indi aydın və müəyyən olmasa da yenə onun təsəvvüründə canlandı. Knyaz Andreyin yadına düşdü ki, ona yeni bir xoşbəxtlik üz verib və bu xoşbəxtlik İncil kitabı ilə əlaqədardı. Buna görə də o İncil kitabını istəmişdi. Lakin yeri narahat olduğu için Knyaz Andrey'i yeniden çevirdiyi de o yine şuurunu itirmişti ve üçüncü defa olarak gecenin tam sessizliği içinde baygınlıktan ayılmıştı. Daxmadakı adamların hamısı yatırdı. Dəhliz tərəfdə bir cırcırama cırıldayırdı. Küçədə kimsə çığıra-çığıra oxuyurdu. Tarakanlar stol və ikonalar üzərində divarlarda gəzirdi. Kök bir milçək Knyaz Andreyin başı tərəfdə onun yanına qoyulub yanan və əridiyicə iri göbələyə bənziyən şamın ətrafında çırpınırdı. Knyaz Andreyin ruhu normal vəziyyətdə deyildi. Sağlam bir adam adətən düşünür, hiss eləyir, eyni zamanda saysız hesabsız şeyləri xatırlayır. Lakin o elə bir hakimiyyətə və qüvvətə malikdir ki, bu fikir və ya hadisələrdən bir qismini seçib bütün diqqətini ona verə bilir. Sağlam bir adam ən dərin düşündüyü vaxtlarında belə öz düşüncələrindən ayrılıb içəri girən bir adama bir neçə nəzakətli söz deyə bilir. Sonra təzədən fikirləşməyə başlayır. Knyaz Andreyin ruhu isə bu cəhətdən normal bir vəziyyətdə deyildi. Onun bütün mənəvi qüvvələri əvvəlki vaxtlardan daha fəal və daha aydın idi. Lakin onlar Knyaz Andreyin iradəsindən asılı olmayaraq fəaliyyət göstərirdi. Ən müxtəlif fikirlər və təsəvvürlər eyni zamanda onu öz dairəsinə alırdı. Bəzən Knyaz Andreyin fikri birdən elə bir qüvvətlə, elə aydın və elə dərindən işləməyə başlayırdı ki, sağlam vaxtlarında onun fikri heç vaxt belə fəaliyyət göstərmək iqtidarında olmamışdı. Lakin bu fikir birdən qırılır, heç də gözlənilməyən bir təsəvvürlə əvəz olunurdu. Knyaz Andreydə elə bir qüvvə olmurdu ki, yenə əvvəlki fikrinə qayıda bilsin. Knyaz Andrey alaqaranlıq, sakit daxmada uzanmış halda qızdırmadan parıldayan gözlərini bir nöqtəyə tikərək düşünürdü. Bəli, mənim qarşımda yeni bir xoşbəxtlik açıldı ki, bunu insandan almaq olmaz. Bu maddi qüvvələr xaricində zahirən insana olan maddi təsirlər xaricində bir xoşbəxtlik idi. Bu yalnız könül, yalnız sevgi xoşbəxtlik idi. Bunu hər kəs başa düşə bilər, lakin yalnız Allah dərk eləyə bilər. Yalnız Allah bunu adama qismət eləyə bilər. Bəs axı Allah bu qanunu necə yazıb? Niyə oğlu? Birdən bu fikirlər qırıldı və Knyaz Andrey sayıqlama içərisində mi, ya həqiqətdəmi, yavaşca pıçıldayan bir səs eşitdi. Bu səs ara vermədən eyni ahənglə. İpti-pti, sonra da ititi, yenə də ipti-pti-pti, sonra yenə ititi deyib dururdu. Knyaz Andrey eyni zamanda bu pıçıldayan musiqinin səsi altında hiss eləyirdi ki, onun üzü üstündə, özü də lap üzünün ortasında nazik iynələrdən ya da talaşadan qəribə və yüngül bir bina qurulur.
Ağır da olsa o hiss eləyirdi ki, bu qurulan binanın uçub dağılmaması üçün o gərək çox səylə müvazinət saxlasın. Bundan belə bina uçdu və yenə də müntəzəm surətdə pıçıldayan musiqinin səsi altında yavaş-yavaş qurulmağa başladı. Qiyaz Andrey öz-özünə deyirdi, uzanır, uzanır, qutarmır ki, elə hey uzanır. O pıçıltıya qulağı asa-asa iğnələrdən qurulan və qurulub qutarmayan binanı hiss eləyə-eləyə, ara bir şamın girdə qırmızı işığını görür, tarakanların və balışa, üzünə toxunan milçəyin səsini eşidirdi. Hər dəfə milçəy onun üzünə toxunanda Knyaz Andrey göynədici kəskin bir hiss duyurdu. Eyni zamanda Knyaz Andrey bir şeyi təəccübləndirirdi. Milçəy onun üzündə qurulan binanın sahəsinə toxunarkən binanı uçurmurdu. Bundan başqa yenə mühüm bir şey vardı. Bu da qapı qabağında olan ağ bir şey idi. Bu Sfinks heykəli idi. Knyaz Andrey onun da ağırlığını duyurdu. Knyaz Andrey, bəlkə bu mənim köynəyimdir, stolun üstündədir, deyə düşünürdü. Bu da mənim ayaqlarımdır, bu da qapıdır, lakin niyə axı bu bina qurulub qutarmır, elə uzanır və piti-piti-piti və titi və piti-piti-piti. Knyaz Andrey ağır-ağır, kimdənsə xahiş eləyərək deyirdi. Bəsdir, rica eləyirəm, qutar, qoy dursun. Birdən onun fikirləri və hissləri yenə son dərəcə aydınlaşır və qüvvətli bir şəkil alırdı. Knyaz Andrey yenə də tamamilə aydın bir şəkildə düşünürdü. Bəli, sevgi, lakin bu sevgi nə üçünsə, nədən ötürü isə, nə münasibətlə isə meydana gələn sevgi deyil. Bu öldüyüm zaman düşmənimi görəndə ilk dəfə olaraq duyduğum sevgidir. O adam düşmənim də olsa, mən onu sevdim. Mənim duyduğum sevgi ruhun əsil cövhəridir. Onun üçün maddi bir şey lazım deyil. Mən indi də bu xoşbəxtcəsinə sevgini duyuram. Özünə yaxın olanları sev, düşmənlərini sev. Hər şeyi sev, Allahı, onun bütün təzahürlərində sev. Əziz bir adamı insan sevgisi ilə sevmək olar. Lakin ancaq düşməni Allah sevgisi ilə sevmək olar. Buna görə də mən o adamı sevdiyimi hiss eləyəndə belə bir sevinç duymuşdum. İndi ona haldadır. Sağdır mı? İnsan sevgisiylə sevərkən bu sevgidən nifrətə keçmək olar. Lakin Allah sevgisi dəyişə bilməz. Onu nə ölüm, nə də heç bir şey poza bilməz. Bu sevgi ruhun cövhəridir. Amma mən ömrüm boyu nə qədər adama nifrət eləmişəm. Lakin bütün insanlardan heç kəsi mən onu sevdiyim qədər sevməmişəm. Ona nifrət elədiyim qədər heç kəsə nifrət eləməmişəm. Knyaz Andrey Nataşanı aydın surətdə təsəvvür elədi. Əvvəllər Nataşanı o ancaq bütün gözəllikləri ilə təsəvvür eləyər və bundan bir fərəh duyardı. İndi isə ilk dəfə olaraq Nataşanın ruhunu təsəvvür elədi. Nataşanın hissini, çəkdiyi istirabını, xəcalətini, duyduğu peşmançılığını başa düşdü. İlk dəfə olaraq onu rədd eləməsinin nə qədər amansız bir hərəkət olduğunu anladı. Ondan əlaqəsini kəsməsinin amansız bir şey olduğunu gördü. Onu bircə dəfə də görmək mümkün olsaydı, bircə dəfə, o gözlərə baxaraq deyərdim. Yenə piti piti piti, yenə piti piti bom, milçəy harasa toxundu. Birdən Knyaz Andreyin diqqəti başqa bir həqiqət və sayıqlama aləminə cəlb olundu. Orada nə isə əcaib bir şey baş verirdi. Bu aləmdə yenə bir bina qurulurdu, uçmurdu. Yenə bir şey uzanıb gedirdi, yenə şam da qırmızı bir dairə içində yanırdı. Sfinksə oxşayan köynək də qapı qabağında görünürdü. Lakin bunlardan başqa nə isə cırıldadı. Sərin bir meh duyuldu və qapı qabağında ayaq üstə duran yeni bir ağ sfinks zahir oldu. Bu sfinksin başında Knyaz Andreyin indicə düşündüyü Nataşanın solğun üzü, parlaq gözləri vardı. Knyaz Andrey bu üzü öz xəyalından qovmağa çalışaraq düşünürdü. Ah, bu arada arası kəsilməyən sayıqlamalar nə ağırdı. Lakin gördüyü üz bir həqiqət kimi onun qarşısında durmuşdu və ger-gerə yaxınlaşırdı. Knyaz Andrey yenə də əvvəlki saf fikirlər aləminə qayıtmaq istəyirdi. Lakin bacarmırdı. Sayıqlama onu öz sahəsinə çəkib aparırdı. Sakitcə pıçıldayan səs yenə eyni ahənglə nə isə deyirdi. Nə isə Knyaz Andreyi sıxırdı, nə isə uzanırdı. O əcaib üzdə onun qabağında durmuşdu. Knyaz Andrey huşa gəlmək üçün var qüvvəsini topladı. Azca tərpəndi, birdən qulaqları cingildədi. Gözləri qaranlıq gətirdi. Soya batan adam kimi şuurunu itirdi. O huşa gələndə Nataşanı
öz qabağında dizləri üstə çökmüş gördü. Bu, həmin canlı Nataşa idi ki, Knyaz Andrey onu dünyada olan insanların hamısından çox indi qarşısında açılan yeni, təmiz Allah sevgisi ilə sevmək istəyirdi. Knyaz Andrey bunun canlı, həqiqi Nataşa olduğunu başa düşdü və təəccüb eləmədi, lakin ürəyində sevindi. Nataşa diz üstə durub hüngürtüsünü boğaraq yerə mıxlanmış kimi o tərpənə bilmirdi, qorxa-qorxa Knyaz Andrey'ə baxırdı. Onun rəngi solmuşdu, üzündə heç bir hərəkət əlaməti görünmürdü. Yalnız sifətinin aşağı tərəfində nə isə titriyirdi. Knyaz Andrey bir yüngüllü hiss eləyərək ah çəkdi, gülümsədi və əlini Nataşaya uzatdı. Sizsiz, nə yaxşı gəldiniz. Nataşa dizləri üstə cəld, lakin ehmalca Knyaz Andrey'ə yaxınlaşdı. Onun əlini ehtiyatla əlinə aldı. Başını əyərək dodaqlarını azca toxundura-toxundura onun əlini öpməyə başladı. Sonra o başını qaldırdı. Knyaz Andrey'ə baxa-baxa pıçıldayaraq dedi, "Əff eləyin, məni əff eləyin." Knyaz Andrey dedi, "Mən sizi sevirəm, əff eləyin." Knyaz Andrey, "Niyə əff eləyim?" deyə soruşdu. Nataşa güclə eşidilən və tez-tez qırılan bir səslə pıçıldadı. Elə, elədiyim işlərə görə məni əff eləyin. O dodaqlarını azca toxunduraraq onun əlini tez-tez öpməyə başladı. Knyaz Andrey Nataşanın gözlərinə baxmaq üçün əli ilə onun başını qaldırdı. Mən səni əvvəlkindən daha çox və daha ürəkdən sevirəm. Nataşanın gözləri sevincdən yaşla dolmuşdu. O çəkinə-çəkinə, diqqətlə, məhəbbət və fərəhlə Knyaz Andrey'ə baxırdı. Nataşanın arıq, solğun, şişkin dodaqlı üzü olduqca eybəcər bir hala düşmüşdü. Lakin Knyaz Andrey bu üzü deyil, Nataşanın parlaq gözlərini görürdü. Bu gözlər isə son dərəcə gözəldi. Dal tərəfdən danışıq səsi eşidildi. Kamardiner yuxudan lap ayılaraq həkimi oyatdı. Ayağının ağrısından yata bilməyən Timoxin nələr olduğunu lap əvvəldən görürdü. Özü də çılpaq bədənini döşəyağı ilə bərk-bərk örtərək taxtın üstündə büzüşə-büzüşə qalmışdı. Həkim öz yatağından qalxaraq dedi, "Bu nədir? Xanım, buyurun, gedin." Elə bu zaman qulluqçu qız qapını taqqıldatdı. Qrafinya qızının getdiyindən duyuq düşüb dalınca adam göndərmişdi. Nataşa oyadılmış yuxulu gəzən adam kimi otaqdan çıxdı, daxmaya qayıdıb hönkürtü ilə ağlaya-ağlaya üzü üstə öz yatağına düşdü. O gündən sonra Rostov yilinə qədər ki yoldaydılar, hər yerdə dincəlmək və gecələmək üçün dayananda Nataşa Balkonskinin yanından ayrılmırdı. Həkim də bu qızdan nə belə möhkəmliyə, nə də yaralıya belə məharətlə baxacağını gözləmədiyini etiraf eləməyə məcbur oldum. Lakin Knyaz Andreyin yolda Nataşanın gözü qabağında ölə biləcəyi, həkimin dediyinə görə bu çox mümkün olan bir iş idi, fikri Qrafinyaya nə qədər qorxunc görünsə də, o öz qızına mani ola bilmirdi. İndi Knyaz Andrey ilə Nataşa arasında əmələ gələn yaxınlıq, Knyaz Andrey sağalarsa, əvvəlki əlaqənin bərpa olunacağı fikrini oyatsa da, heç kəs, xüsusilə nə Nataşa, nə də Knyaz Andrey bu barədə danışmırdı. Yalnız Balkonskinin deyil, bütün Rusiyanın üzərində asılıb duran və hələ həll edilməmiş ölüm-dirim məsələsi, bütün başqa məsələləri kölgədə buraxırdı. Pierre sentyabrın 3-də yuxudan gec ayıldı. Onun başı ağrıyırdı. Gecə soyunmadan yatmışdı. İndi paltar onun bədənini sıxırdı. Eyni zamanda dünən eyibli bir iş tutduğunu dumanlı bir şəkildə dərk eləyirdi. Bu eyibli işdə onun dünən kapitan Ramballı olan söhbəti idi. Saat 11-i göstərirdi. Lakin hava çox tutqun görünürdü. Pierre yerindən qalxdı, gözlərini ovuşdurdu, Gerasimin yenə də gətirib yazı stolunun üstünə qoyduğu kəsik qundağlı tapançanı gördü, harda olduğunu və bugün neyniyəcəyini xatırladı. Görəsən, gecikməmişəm ki, deyə düşündü. Yox, yəqin ki, o saat 12-dən tez Moskvaya girməyəcək. Pierre qarşıda duran məsələ haqqında düşünməyi özünə qadağan eləmişdi, lakin işi tez yerinə yetirməyə tələsirdi. O, üst başını düzəldib tapançanı götürdü, getmək istədi. Elə bu zaman ilk dəfə olaraq onun ağlına belə bir fikir gəldi. Tapançanı küçədə necə aparacaq, əlindəmi?
Bu böyük tapancanı hətta geniş kaftanın altında belə gizlətmək çətindi. Onu otokkasına sancsaydı da, qoltuğunun altına qoysaydı da, yenə gözə çarpacaqdı. Bir də ki, tapanca dolu deyildi. Pierre vaxt tapıb onu doldura bilməmişdi. Pierre öz-özünə dedi, bu olmasın, xəncər olsun, nə fərq var? Lakin o, öz niyyətini yerinə yetirməyi düşünərkən, öz-özlüyündə bir dəfə deyil, bir neçə dəfə bu qərara gəlmişdi ki, 1809-cu ildə Alman tələbəsinin başlıca səhvi Napolyonu xəncərlə öldürmək istəməsində idi. Bundan belə o, Suxarev gülləsi yanında tapança ilə bərabər aldığı yaşıl qınlı, küt, ağzı diş-diş olmuş xəncəri cəld götürüb jiletinin altında gizlətdi. Sanki onun başlıca məqsədi öz niyyətini yerinə yetirmək deyil, bu niyyətindən əl çəkmədiyini, onu yerinə yetirmək üçün əlindən gələn hər şeyi elədiyini öz-özünə göstərmək idi. Pierre kaftanının üstündən tokkasını vurdu, şapkasını başına bastı və səs salmamağa, kapitana rast gəlməməyə çalışaraq koridordan keçib küçəyə çıxdı. Dünən axşam Pierre'in laqeydcəsinə baxdığı yanğın gecədən bəri xeyli artmışdı. Moskvanı indi yanğın bir neçə tərəfdən bürümüşdü. İndi həm Karetnyat, həm Zamoskvoreçiyə, həm Gostinni Dvor, həm Pavarskaya, həm Moskva çayındakı gəmilər, həm də Dragomilov körpüsü yanındakı odun bazarı yanırdı. Pierre dalanlardan keçib Pavarskaya küçəsinə, oradan da Arbata, Nikola Yavlyanlı kilisəsinin yanına getməliydi. Napolyonu burada öldürəcəyini o çoxdan öz təsəvvüründə müəyyən eləmişdi. Evlərdən çoxunun darvazaları və pəncərə qapıları bağlı idi. Küçələr və dalanlar boş idi. Havadan yanıq və tüstü iyi gəlirdi. Ara bir küçələrin ortası ilə gedən ruslara və fransızlara rast gəlmək olurdu. Rusların üzündən yarançılıq və qorxu ifadəsi vardı. Fransızlar isə şəhərə yabancı olan düşərgə qiyafəsində idilər. Ruslar da, fransızlar da təəccüblə Pierre'ə baxırdılar. Ruslar ona görə baxırdılar ki, Pierre uca boylu, yoğun idi. Üzündə və bütün simasında qəribə bir tutqunluq, düşüncəli və istirablı bir ifadə vardı. Bir də onlar Pierre'ə ona görə baxırdılar ki, bu adamın hansı zümrəyə mənsub olduğunu anlaya bilmirdilər. Fransızlar isə Pierre'ə xüsusilə ona görə təəccüblə baxırdılar ki, bütün ruslar fransızlara qorxa-qorxa həm də maraqla baxdıqları halda Pierre onlara heç də əhəmiyyət vermirdi. Bir evin darvazası qabağında üç fransız orada olan ruslara nə isə söylüyür, ruslar isə onların dediyini başa düşmürdülər. Fransızlar Pierre'i saxlayıb ondan fransızca bilib-bilmədiyini soruşdular. Pierre başını buluyub yoluna davam elədi. Başqa bir dalandan keçərkən yaşıl qutu yanında duran bir fransız keşikçisi Pierre'in üstünə çığırdı. Pierre dayanmadı. Keşikçi ikinci dəfə daha qorxunc bir səslə çığırıb tüfəngi qaldırdı. Pierre ancaq indi anladı ki, başqa yolla getmək lazımdır. O heç bir şey eşitmirdi. Ətrafında nələr olduğunu görmürdü. Pierre Napolyonu öldürmək niyyətini öz fikrində qorxunc və ona yabancı olan bir şey kimi tələsə-tələsə həm də dəhşətlə aparırdım və dünən gecəki hadisəni nəzərdə tutaraq bu niyyəti itirəcəyindən qorxurdu. Lakin Pierre öz əhval ruhiyyəsini olduğu kimi istədiyi yerə aparıb çıxarmaq nəsib deyilmiş. Bir də ki, Pierre'i yolda saxlayan olmasaydı da, o öz niyyətini yerinə yetirə bilməyəcəkdi. Çünki 4 saatdan çox olardı ki, Napolyon Dragomilov civarından gəlib, Arbatdan keçmiş, Kremlə getmişdi və indi bu saat o, ovqatı təlxalda, Kreml sarayında, çarın kabinetində oturub yanığının söndürülməsi, talanın qabağının alınması, əhalinin sakitləşdirilməsi haqqında təcili surətdə tədbir görülmək üçün müfəssəl və ətraflı əmrlər verirdi. Pierre isə bunu bilmirdi. Onun bütün fikri, hissi Napolyonu öldürməkdə idi. O, çətinliyinə görə deyil, təbiətinə uyğun olmadığına görə yerinə yetirilməsi mümkün olmayan bir işi inadla öz öhdəsinə götürmüş bir adam kimi istirab çəkirdi. O, həll edici anda zəifləyəcəyindən, bunun da nəticəsində öz-özünə olan etibarını itirəcəyindən qorxaraq istirab çəkirdi.
Bir heç bir şey görməsə və eşitməsə də söktəbii yolu seçir, Pavarski küçəsinə gedən dalanlarda azıb qalmırdı. Pierre Pavarski küçəsinə yaxınlaşdıqca tüstü get-gedə artır, hətta yanığın alovunun istisi duyulurdu. Ara bir evlərin taxtabuşları altından göyə alov qalxırdı. Küçələrdə çoxlu adama rast gəlmək olurdu. Hamısı da qorxu və həyəcan içində idi. Pierre ətrafında xariqəladə bir şey olduğunu hiss eləsə də, yanığına yaxınlaşmağına əhəmiyyət vermirdi. Bir tərəfi Pavarski küçəsinə, o bir tərəfi isə Knyaz Gruzunskinin bağına çıxan böyük boş bir yer vardı. Pierre bu yerlə uzanıb gedən cığırla irəliyərkən, birdən lap yanında bir arvadın ucadan ağladığını eşitdi və yuxudan ayılmış kimi dayanıb başını qaldırdı. Cığırın kənarına qurumuş və toz basmış ot üstünə dağınıq halda pərqu döşəklər, samovar, ikonalar və bir neçə sandıq qoyulmuşdu. Sandıqların yanında yerdə qara saloplu, başı çutqulu, orta yaşlı, arıq bir arvad oturmuşdu. Onun üst dişləri uzun idi, həm də qabağa çıxmışdı. Bu arvad yırğalana-yırğalana nəyisə deyə-deyə bərkdən ağlayırdı. Çirkli, qısa paltar giymiş, əyni saloplu 10-12 yaşlı iki qız anasına baxırdı. Onların solğun üzündə təəccüb və qorxu əlaməti vardı. Başına iki kartuz qoymuş, mahud kaftanlı, 7 yaşlı bir oğlan uşağı dayənin qolları üstündə ağlayırdı. Ayağı yalan qulluqçu qızsa sandıq üstündə oturub ağımtıl saçlarını açıb tökmüşdü. Qarsalanmış tükləri qorxuluya qoxuluya bir-bir dartıb qoparırdı. Arvadın əri isə bir-birinin üstünə qoyulmuş sandıqları yerindən tərpədərək onların içindən nə isə çıxarırdı. O, orta boylu, donqar kürəkli, girdə bakimbartlı, vits mundirli bir adam idi. Düz qoyulmuş kartuzu altından hamar saçlı gicgahı görünürdü. Arvad Pierre görəndə az qaldı ki, onun ayaqlarına yıxılsın. O, ağlaya-ağlaya deyirdi. Ay cəmat, ay pravoslav xristiyanlar, amandır, köməyə gəlin, əzizlərim. Heç olmasa bircə adam köməyə gəlsin. Qızcığaz, qız, mənim balaca qızımı orada qoyublar. Yandı. Mən səni bunun üçün mübəsləyib böyütdüm. Əri arvadına dönüb yavaşca dedi. Mariya Nikolayevna bəsdir. Görünür bunu o ancaq kənar bir adamın yanında özünü təmizə çıxarmaq üçün deyirdi. Yəqin bacım aparıb, yoxsa daha harda olar ki? Arvad birdən ağlamasını kəsib hiddətlə ərinin üstünə çığırdı. Sən gicsən, zalımsan, sənin qəlbin yoxdur, öz balana yazığın gəlmir. Ayrısı olsaydı gedib lap odun içindən çıxarardı. Arvad tez-tez danışa-danışa içini çəkə-çəkə Pierre-ə döndü. Siz nəcib adamsız, yanımızdakı ev yandı, ondan da bizimkinə od düşdü, qulluqçu qız qışqırdı ki, yanır, əl ayağa düşdük, əynimizdə nə varsa elə də bayra cumduq, götürə bildiyimizdə ancaq bu oldu, bircə Allahın ikonaları, bir də cihiz gətirdiyim yorğan döşək, yerdə qalan yandı, uşaqlar əl attım, baxdım ki, Katiçka yoxdur, pərvərdigara. Arvad yenə də ağlamağa başladı. Balam yandı, əziz balam yandı. Pierre, axı o harda, harda qalıb, deyə soruşdu. Pierre'in üzündə əmələ gələn ifadədən Arvad başa düşdü ki, bu adam ona kömək eləyə bilər. O, Pierre'in qışlarını qamarlayıb çığıra-çığıra dedi. Böy, atam anam sənə qurban, sən Allah yetirib, heç olmasa sən mənim dadıma yet. Aniska, get haramzada, apar göstər. Deyə o qulluqçu qızın üstünə çığırdı və ağzını hiddətlə açdığından uzun dişləri daha artıq nəzərə çarpdı. Pierre həyəcanlı bir səslə tez dedi. Gəl göstər, gəl göstər, mən eləyərəm. Üstbaşı çirkli olan qulluqçu qız sandıqların arasından çıxdı, hörüklərini yığışdırdı və ah çəkərək gödək, enli ayaqlarını ata-ata qabağa düşüb cığırla getdi. Pierre sanki birdən ağır baygınlıqdan sonra ayılıb özünə gəlmişdi. Onun gözləri həyat ışığı ilə parıldadı. Başını dik qaldırıb yeyin-yeyini qulluqçu qızın ardınca getdi. Qızı ötərək Pavarskiya küçəsinə çıxdı. Tüstü bütün küçəni qara bulud kimi bürünmüşdü. Bəzi yerdə alov bu qara bulud altından göyə qalxırdı.
Bir dəstə cəmaat yanğının qabağında toparlaşıb durmuşdu. Bir fransız generalı küçənin ortasında dayanıb öz adamlarına nə isə deyirdi. Pierre general duran yerə yaxınlaşmaq istədi, lakin fransız əskərləri onun qabağını kəsdilər. Onlardan biri çığıraraq dedi, "Buradan keçməzlər." Pierre'in ardınca gələn qulluqçu qız, "Əmican, bura gəlin," deyə çığırdı. "Biz dalanla gedib Nikolinkin həyətindən keçərik." Pierre geri dönüb qızın dalınca getdi. Qıza çatmaq üçün o arabayla yürürdü. Qulluqçu qız yürə-yürə küçədən keçib sol tərəfdə dalana döndü. Üç ev keçəndən sonra sağa burulub bir evin darvazasından içəri girdi. "Bax, burdan bu saat," deyərək yürüyüb həyətin o başındakı taxta çəpərin qapısını açdı. Dayanıb Pierre alov bürünmüş balaca bir filigeri göstərdi. Ağacdan tikilmiş bu filigelin bir tərəfi uçub tökülmüşdü, o biri tərəfi isə yanırdı. Alov pəncərələrdən və taxtabuşun altından vurub bayıra çıxırdı. Pierre çəpər qapısından həyətə girəndə onu isti vurdu və o qeyri-ixtiyari dayandı. "Hansıdır, sizin eviniz hansıdır?" Qulluqçu qız filigeli göstərərək ağlamağa başladı. "Budur, bizim evciyəzimiz bu idi. Katiçka, bizim istəkli balamız, mənim balaca xanım qızım, mənim əzizim." Aniska yanığını görüb öz hislərini ifadə eləməyi də lazım bilmişdi. Pierre filigelə sarı cumdu, lakin yanığının istisinə tab gətirə bilməyib, qeyri-ixtiyari özünü yana verdi və başını qaldıranda özünü böyük bir evin qabağında gördü. Bu evin hələ ancaq taxta puşunun bir tərəfi yanırdı və burada bir yığın fransız qaynaşırdı. Pierre ora-bura şey daşıyan bu adamların neynədiyini əvvəl başa düşə bilmədi. Lakin sonra onun lap qabağında fransızın küt qılıncla bir kəndlini vura-vura əlindən tülkü dərili bir paltonu aldığını görəndə dumanlı surətdə anladı ki, bunlar talan eləyirlər. Amma bu məsələ ətrafında düşünməyə onun vaxtı yox idi. Uçub tökülən divarların, tavanların şaqqıltısı və gurultusu, alovun çatırdıya-çatırdıya səslənməsi, fısıltısı, cəmaatın həyəcanlı bağırtıları, bulud kimi kəsif, qara tüstünün gah burula-burula aşağı inməsi, gah da işıqlanaraq odlu qığılcımlarla havaya qalxması, bəzi yerdə lay-lay və qırmızı, bəzi yerdə isə balıq pulu kimi qızıl rəngli qorla örtülmüş alovun divarları yalaya-yalaya yüksəlməsi, yanığının istisi, tüstünün qoxusu, hərəkətlərin sürəti Pierre təsir eləyərək onu həyəcana gətirdi. Bu təsir öz qüvvəsini xüsusilə onda göstərdi ki, Pierre yanığını görəndə birdən onu təngə gətirən fikirlərdən azad olduğunu hiss elədi. O özünü gənc, şən, diribaş və qəti hərəkətli hiss elədi. Yürərək ev tərəfdən filigeri hərləndi və gəlib onun hələ uçub tökülməyən hissəsinə girmək istəyirdi ki, birdən lap başı üstündə bir neçə adamın çığırdığını, bunun dardınca yanına düşən ağır bir şeyin takıltısını və cingiltisini eşitdi. Pierre başını qaldırıb ətrafına baxdı və evin pəncərələrində fransızları gördü. Onlar komodun metal şeylərlə dolu olan gözünü yuxarıdan yerə atmışdılar. Aşağıda duran başqa fransız əskərləri komodun yeşiyinə yaxınlaşdılar. Fransızlardan biri Pierre'in üstünə çığırdı. "Bu nə istəyir?" Pierre dedi. "Bu evdəki uşağı, siz burada uşaq gördünüz?" Başqa bir səs eşidildi. "Uşaq mı? Bağda nəsə bir şey cildirdi, mən eşitdim. Bəlkə bu onun uşağıdır. Nə olar ki, insan kimi rəftar eləmək lazımdır. Biz hamımız insanıq," Pierre soruşdu. "O hardadır, o hardadır?" Fransız evin dalında olan bağı göstərərək pəncərədən çığıra-çığıra dedi. "Bura, bura, dayanın, mən bu saat gəlirəm." Doğrudan da biraz sonra qara gözlü, yanağında nəysə bir ləkə olan cavan bir fransız, bircə köynəkdə evin aşağı mərtəbəsindəki pəncərədən bayıra atıldı. Əlini Pierre'in çiyninə vuraraq, onunla bərabər bağa yürüdü. Yürə-yürə çığırıb öz yoldaşlarına dedi. "Ada, ey, cəld olun, alov adamı yandırmağa başlayır." Fransız evin dalındakı qum tökülmüş yola çıxdı. Pierre'in qolundan dartaraq dairəvi bir şeyi göstərdi. Çəhrayı paltarlı 3 yaşlı bir qız skamyanın altında uzanmışdı. "Bu da sizin uşağınız." "Hə, qızdı mı? Daha yaxşı."
De sağlı ola qalın, yoğun kişi. Nə olar ki, insan kimi rəftar eləmək lazımdır. Hamı insandır. Yanağında ləkə olan fransız bunu deyib yoldaşlarının yanına qaçdı. Pierre sevinə-sevinə qızın yanına yürüb onu götürmək istədi. Sifətdən çirkin olan, sarılıq gətirən xəstəyə və anasına oxşayan bu qız yad bir adamı görüb çığırdı və qaçmağa başladı. Lakin Pierre onu tutub qucağına götürdü. Qız hiddətlə çığırmağa, öz balaca əlləri ilə Pierre'in qollarını açmağa və ağzından su axa-axa dişləməyə başladı. Pierre bundan həm dəhşətə gəldi, həm də iyrəndi. Belə bir hissi o xırda heyvanlara toxunarkən duyurdu. Lakin buna dözərək uşağı qucağından buraxmayıb böyük evə tərəf yürüdü. Ancaq gəldiyi yolundan geri qayıtmaq da mümkün deyildi. Qulluqçı qız Aniska orada yox idi. Pierre'in uşağı həm yazığı gəlir, həm də ondan iyrənirdi. O, içini çəkə-çəkə, əzabla ağlayan və ağzının suyu axan bu uşağı mümkün qədər ehtiyatla bağrına basaraq, yürə-yürə bağdan keçib, başqa bir yol axtarmağa qaçdı. Pierre qucağında uşaq həyətlərdən və dalanlardan keçərək geri qayıtdı. Grzonski gilin bağına, Pavarskiya küçəsinin tininə çıxdı. Uşağın dalınca o buradan getmişdi, lakin indi bura o qədər adam toplaşmışdı və o qədər ev şeyi yığılmışdı ki, Pierre əvvəl bu yeri tanımadı. Burada yanğından özlərini və ev şeylərini xilas edən Rus ailələrindən başqa bir neçə müxtəlif geyimli fransız əskəri də vardı. Pierre onlara əhəmiyyət vermədi. O, məmurun ailəsini tapmağa tələsirdi ki, qızı tez anasına versin, öz isə yenə kimi isə xilas eləməyə getsin. Pierre elə gəlirdi ki, o hələ nəsə çox iş görməli və bunları tez-tez cəld eləməlidir. Bayağı uşağı xilas eləməyə yürəndə o özündə cavanlıq, həyəcan və qətiyyət hiss eləmişdi. İndi istidən və yürüməkdən qızışaraq bunları daha artıq hiss eləyirdi. Qız da indi sakitləşərək, xırdacı əlləri ilə Pierre'in kaftanından tutub balaca bir vəhşi heyvan kimi ətrafına baxırdı. Pierre ara bir ona baxıb xəfifcə gülümsüyürdü. Ona elə gəlirdi ki, bu qızın qorxu ifadə olunan kiçicik xəstə üzündə könlü riqqətə gətirən məsumanə bir şey vardır. Nə məmur, nə də arvadı əvvəlki yerində yox idi. Pierre adamların arası ilə tez-tez yeriyir, onun bunun üzünə baxırdı. Birdən o, həm gürcü, həm də erməni ailəsinə oxşayan 3 nəfərdən ibarət bir ailəyə rast gəldi. Onlardan biri üzdən şərq tipli, gözəl, çox qoca bir kişi idi. İndi əynində üzlü kürk, ayağında isə uzun qunc təzə çəkmə vardı. Biri də yenə o tipli bir qarı idi. Bir də cavan bir qadın vardı. Son dərəcə cavan olan bu qadın Pierre şərq gözəlliyinin ən kamil bir nümunəsi kimi göründü. Onun tarixi bir şəkildə gözə çarpan yay kimi qaşları, çəhrayı yanaqları, heç bir şey ifadə eləməyən uzun, son dərəcə məlahətli və gözəl üzü vardı. Əyninə qəşəng atlas salıb geymiş, başına tünd bənövşəyə yaylıq bağlamışdı. Bu vəziyyəti ilə o cəmaat arasında və meydana tökülmüş ev şeyləri içərisində qar üstünə atılmış zərif bir bitkini xatırladırdı. O, qarının arxa tərəfində bağlamalar üstə oturub, uzun kipriyli, iri, uzun sov, qara gözlərini yerə dikmişdi. Görünür, o gözəl olduğunu bilir və bundan qorxurdu. Bu qadın Pierre-i valeh elədi və o tələsə-tələsə çəpərin yanı ilə gedərkən bir neçə dəfə dönüb baxdı. Çəpərin axırına çatanda axtardığı adamları tapmadığından dayanıb ətrafına göz gəzdirirdi. Pierre qucağında uşaq həyətlərdən və dalanlardan keçərək geri qayıtdı. Grzonski gilin bağına, Pavarskiya küçəsinin tininə çıxdı. Uşağın dalınca o buradan getmişdi. Lakin indi bura o qədər adam toplaşmışdı və o qədər ev şeyi yığılmışdı ki, Pierre əvvəl bu yeri tanımadı. Burada yanğından özlərini və ev şeylərini xilas edən Rus ailələrindən başqa bir neçə müxtəlif geyimli fransız əskəri də vardı. Pierre onlara əhəmiyyət vermədi. O, məmurun ailəsini tapmağa tələsirdi ki, qızı tez anasına versin, özü isə yenə kimi isə xilas eləməyə getsin. Pierre elə gəlirdi ki, o hələ nəysə çox iş görməli və bunları tez-tez cəld eləməlidir. Bayağı uşağı xilas eləməyə yürəndə o özündə cavanlıq, həyəcan və qətiyyət hiss eləmişdi.
İndi istidən və yürməkdən qızışaraq bunları daha artıq hiss eləyirdi. Qız da indi sakitləşərək, xırdacı əlləri ilə Pierre'in kaftanından tutub, balaca bir vəhşi heyvan kimi ətrafına baxırdı. Pierre ara bir ona baxıb xəfifcə gülümsüyürdü. Ona elə gəlirdi ki, bu qızın qorxu ifadə olunan kiçicik xəstə üzündə könlü riqqətə gətirən məsumanə bir şey vardır. Nə məmur, nə də arvadı əvvəlki yerində yox idi. Pierre adamların arası ilə tez-tez yeriyir, onun bunun üzünə baxırdı. Pierre qucağındakı uşaqla indi daha artıq gözə çarpırdı. Onun başına bir neçə rus kişisi və rus arvadı yığışdı. Əziz adam, olmaya kimisə itirmisiniz? Özünüz deyəsən ağalardansınız, eləmi? Bu uşaq kimindi? Deyə ondan soruşdular. Pierre dedi ki, uşağı qara salıplı bir arvadındı. O arvad öz uşaqları ilə burada oturmuşdu. Sizlərdən onu tanıyan varmı? Ya bəlkə hara getdiyini bilmiş olasınız. Qoca diakon çopur bir arvada dönüb dedi. Yəqin Anferovgil olacaq. Sonra adət elədiyi yoğun bir səslə əlavə elədi. Allah özün dada yet, Allah özün dada yet. Çopur arvad, Anferovgil haradadılar, dedi. Onlar hələ səhər çıxıb gediblər. Bu yəqin ya Mariya Nikolayevnanın ya da İvanovgilindir. Ev xidmətçisi olan birisi yanından dedi. O arvad deyir, Mariya Nikolayevna isə xanımdır. Pierre, siz onu tanıyırsınız, dişləri uzun, arıq bir arvaddır, dedi. Elə Mariya Nikolayevna özüdür. O, fransız əskərlərini göstərərək əlavə elədi. Bu canavarlar bura gələn kimi onlar bağa getdilər. Yenə də diakonun yoğun səsi eşidildi. Allah özün rəhm elə. Çopur arvad yenə Pierre dedi. Siz bax ora gedin. Onlar oradadır, o özüdür. Burada ağlayıb özünü öldürürdü. Elə o özüdür. Bax ora gedin. Lakin Pierre arvadın dediyinə qulaq asmırdı. Bir neçə saniyə olardı ki, o gözlərini ayırmadan bir neçə addım aralıda olan erməni ailəsinə və onlara yaxınlaşan iki fransız əskərinə baxırdı. Əskərlərdən biri qısa boylu və yüngül hərəkətli bir adamdı. O əyninə göy şinel giymiş, üstündən də qayış yerinə kəndir bağlamışdı. Başına kalpak qoymuşdu, ayaq yalın idi. Pierre-i ən çox heyrətə salan o biri əskər idi. O uzun boylu, donqar kürəkli, ağır hərəkətli, sarışın, arıq, gic sifətli bir adamdı. Əynindən friz kapot, ayağına böyük, yırtıq botford, uzunboğaz süvari çəkmələri və göy şalvar giymişdi. Ayaq yalın, göy şinelli, balaca boy fransız ermənilərə yaxınlaşan kimi nə isə deyib qocanın ayaqlarından yapışdı. Qoca dərhal ayağındakı uzun qut çəkmələrini tələsə-tələsə çıxarmağa başladı. Əynində kapot olan fransızsa gözəl erməni qadınının qabağında dayandı və əllərini cibinə qoyub tərpənmədən dinməz-söyləməz ona baxmağa başladı. Pierre qucağındakı qızı tez çopur arvada verərək, tələsə-tələsə amiranə bir səsdən al, al uşağı, dedi və çığırmağa başlayan qızı yerə qoyub, az qala arvadın üstünə bağıraraq əlavə elədi. Onlara ver, ver onlara. Özü isə yenə fransızlara və erməni ailəsinə baxdı. Qoca indi ayaq yalın oturmuşdu. Balaca boy fransız onun çəkmələrini ayağından çıxarıb bir-birinə çırpırdı. Görünür, qocanın bundan başqa çəkməsi yox idi. O içini çəkə-çəkə yavaşca ağlayaraq nə isə deyirdi. Lakin Pierre bunu ancaq ötərgi görürdü. Onun bütün diqqəti əynində kapot olan fransızdaydı. Fransız ağır-ağır yırğalanaraq cavan qadına yaxınlaşdı. Əllərini cibindən çıxarıb onun boynundan yapışdı. Gözəl erməni qızı əvvəlki kimi uzun kipriyli gözlərini yerə dikərək hərəkətsiz bir halda oturmuşdu və sanki fransız əskərinin neynədiyini görür və hiss eləyirdi. Nə hiss eləyirdi, nə də görürdü. Pierre fransızlara qədər olan bir neçə addım məsafəni yüyürənə kimi eyni kapotlu hündür boy talançı erməni qızının boynundan mirvarını qoparmağa başladı. Gənc qadın əlləri ilə boynunu qamarlayaraq bərk çığırırdı. Pierre hündür boy donqar əskərin çiyinlərindən tutub onu geri ataraq xırıltılı bir səslə quduz kimi bağırdı. Bırax bu arvadı, əskər yıxıldı. Sonra ayağa qalxıb geri qaçdı. Lakin onun yoldaşı əlindəki uzun qunt çəkməni yerə atıb qılıncını çıxartdı və Pierre-in üstünə cümdü. Madəyə səhv eləmə, deyə o çığırdı. Pierre elə bir coşğunluq içində idi ki, bu vəziyyətdə o heç bir şeyi görmür, heç bir şeyi yadına salmırdı. Gücü də 10 qat artmışdı.
O ayak yalan olan Fransızın üstüne atıldı ve Fransız kılıncını çıxarana dek Pierre onu yere yıxıb yumruğlamağa başladı. Oraya yığışan adamlar çığıraraq Pierre'in bu hərəkətini təqdir elədilər və elə bu zaman küçənin tinindən Fransız olanlarının atlı mühafizə dəstəsi göründü. Olanlar atlarını çapa-çapa Pierre və Fransızlara yaxınlaşıb onları əhatə elədilər. Sonra nələr olduğunu Pierre daha xatırlamırdı. Onun yadında ancaq bu qalmışdı ki, o kimi isə döyürdü, onu da döyürdülər. Axırda da hiss elədi ki, qolları bağlanıb. Fransız əskərləri onu araya alıb, üst başını axtarırdılar. Leytenant, bunun xəncəri var. Pierre'in ilk başa düşdüyü söz bu oldu. Zabit, aha, silahı var, deyib Pierre'lə bərabər tutulan ayaq yalan əskərə döndü. Yaxşı, yaxşı, məhkəmədə hamısını deyərsən. Sonra Pierre'dən soruşdu. Fransızca bilirsən? Pierre qan dolmuş gözləriylə ətrafına baxaraq ona cavab vermədi. Yəqin Pierre'in üzü zabitə çox qorxunc görünmüşdü. O pıçıldayaraq nə isə dedi və dörd oğlan dəstədən ayrılıb Pierre'in yanında durdu. Zabit Pierre'dən uzaqda duraraq sualını təkrar elədi. Delmancı çağırın. Fransızca bilirsən? Süvari dəstəsi sıralarından mülki rus paltarı giymiş balaca bir adam atını qabağa sürdü. Pierre geyimindən və danışığından dərhal onun Moskva magazinlərindən birində işləyən fransız olduğunu təyin elədi. Dilmanç Pierre'a baxıb dedi. Bu qara cəmaata oxşamır. Zabit. Hə, hə. Bu ev yandıranlara çox oxşayır. Soruşun görək o kimdir? Dilmanç Pierre'dən soruşdu. Sən kimsən? Sən rəisə cavab verməlisən. Pierre birdən fransızca dedi. Mən kim olduğumu sizə deməyəcəyəm. Siz məni əsir tutmusuz. Aparın məni. Zabit üz gözünü turşutdu. Aha, elə isə marş. Olanların başına xeyli adam yığışmışdı. Pierre hamıdan yaxın çopur arvad durmuşdu. Qız onun qucağındaydı. Süvarilər hərəkətə gələndə o qabağa yeriyib dedi. Bəs səni hara aparırlar, əzizim? Bu qız onların olmasa onda mən bunu neyniyim, neyniyim? Zabit soruşdu. Bu arvad nə istəyir? Pierre sərxoş kimi idi. Xilas elədiyi qızı görərkən onun sevinc və həyəcanı daha da artdı. Bu arvad nə istəyir? Bu arvad mənim od içindən xilas elədiyim qızımı aparır. Əlvida. O özü də bu mənasız yalanın ağzından necə çıxdığını bilməyərək qəti, təntənəli addımlarla fransızların ortası ilə gedirdi. Mühafizə dəstəsi Dronolin sərəncamı ilə Moskvanın müxtəlif küçələrinə göndərilən mühafizə dəstələrindən biri idi. Onlar talançılığın qabağını almalı, xüsusilə ev yandıranları tutmalı idi. Həmin gün yuxarı rütbəli fransızlarda əmələ gələn ümumi rəyə görə yanığına səbəb bu adamlar idi. Mühafizə dəstəsi bir neçə küçəni də dolaşaraq 5 nəfər şübhəli rus, bir neçə talançı tutdu. Ruslardan biri dükançı, ikisi seminarist, biri kəndli, biri ev xidmətçisi idi. Lakin bütün şübhəlilər içərisində hamıdan şübhəli Pierre görünürdü. Onların hamısını gecələmək üçün Zubovsk valına Hauptwachta çevrilmiş böyük bir evə gətirdikdə Pierre gözətçilərin ciddi nəzarəti altında ayrıca bir otağa saldılar. Üçüncü hissənin sonu.